Bəh, bir daha xoş gördük, əziz və hörmətə vətənlərimiz. Verilişlərimiz devam edir və verilişimizin bu bölümündə zindanilər haqqında danışacağıq. Bilirsiniz ki, bir çox həmvətənlərimiz zindandadır. Həsən bəy Dəmirçini də tutublar, biraz əvvəl mahnılarını eşitdik. O da zindana verilibdir və bu son ilin ərzində bəlkə də Güney Azərbaycan, bəlkə də İran tarixində rekord qırıbdır zindanilərin sayında. Onun üçün ki, Azərbaycan bir dikan olub düşmənin gözündə və getdikcə hərəkətimiz güclənir və görürük ki, rejimin məmurları yol tapa bilmirlər hərəkəti sakitləşdirməyə və ya yavaşlatmağa. Ya bəzən milli faalların bir hissəsini tutmaqla çalışırlar onu, onun sürətini azaltsınlar ki, əksinə təsir eləyir, daha da sürət çoxalır. Yəni ki, yaman yoğuz deməklə milli faallara və özəlliklə milli faalların bir hissəsini, öndə gedənlərdən bir hissəsini və ya Günas TV-yə və ya saytlarımıza hücumlar olur. Təşkilatlar birləşdikcə onlara hücum eləyirlər. Bunlar rejimin təbii ki, sifarişinin. Bunlar hamısı nişanələrdir ki, Azərbaycan hərəkatı rejimin gözündə böyük bir tikan olub, boğazında böyük bir tikədir. Nə ata bilir, nə uta bilir. Utsa qarnını partladır, atsa sakit qalmır. Yəni, çox pis bir vəziyyətdə qalıbdır rejim. Amma bu, o demək deyil ki, biz də bu məsələyə sevinək və zindanlarımızı yaddan çıxardaq. Azərbaycan milli təşkilatları xaricdə, daxildəki qolları fərq eləmir. Milli faallarımızın hamısı, siyasi şəxsiyyətlərimiz. Biz bu günlər ki, zindanlarımız doludur zindanlarda, o zindanların köməyinə getməliyik, o zindanların səsini dünyaya çatdırmalıyıq, o zindanların haqqında reportlar hazırlamalıyıq. İndi ağır xəbərlər də eşidirik güneydən və biz də Günas TV olaraq təbii ki, bu xəbərləri yaymaq vəzifəmizdir. Mümkün qədər əlimizdən gəlsə, təşkilatlara, beynəlxalq təşkilatlara göndərmək vəzifəmizdir və eyni zamanda təşkilatlarımızın da ki, bir çoxunun xaricdə də qolları vardır. Ümidimiz var ki, onlar da bu zindanların hüququndan müdafiə eləməkdə çox daha ciddi olsunlar. İndi biz zindanların haqqında, mən istərdim əvvəl bir reportaj kimi bilgi alaq Sayın Behruz bəy Əlizadədən, Günaz Radyonun həmkarıdır və eyni zamanda zindanlar haqqında istərdik Behruz bəydən eşidək. Bir çox zindanlarımızın haqqında dəqiq məlumatlar verəcək. Behruz bəy, sağ olun, vaxt ayırıbsız. Günaz TV-dən buyurun, sizdən eşidək. Güney Azərbaycanda nələr olur zindanilərin haqqında? Daha yeni zindana düşənlərimiz vardır. Bir iddia azad olanlarımız var. Amma bu mübarizə devam edir. Buyurun, sizdən eşidək. Çox sağ olun Sayın Obalı bəy. Mən də sizi və möhtərəm xalqımızı salamlayıram. Gördüyümüz seçim Güney Azərbaycan zindanlarında, Təbrizdə, Ərdəbildə, Xoyda o qədər zindanı vardır ki, onların hamısının haqqında reportaj hazırlayıb, hamısının durumunu bir verilişdə anlatmaq olmaz. Çünki zaman da ona yar olmaz. Amma o insanlar ki, o zindanilərin durumları daha çox həssasdır. Mən onların haqqında istərdim ki, bugün əlimizdə olan qədər bilgiləri xidmət sizə verək. Səid bəy Nəyimi haqda Təbriz zindanında olur. Ay Məhəmmədza Fəqihi ki, Səid Nəyiminin vəkilidir. Dərxast veribdir Təbrizin İnqilab Dağıtqahına ta Səid Nəyiminin qərar bazlaşdığım bir xəfif qərar vəsiqiyə təbdil eləyə. Ayə Fəqihinin dərxastı Təbrizin Dağıtqah İnqilab tərəfindən qəbul olunubdur və bunun dərxastının haqqında mehr ayının 27-də bir cələsə təyin olacaq. Səid Nəyimin həm ittihamlarına və həm də vəkili Ayə Fəqihinin dərxastına rəsidəcək olunub. Təbrizdən bir başqa xəbər, Təbrizdə Ustad Həsən Dəmirçinin haqqında deməliyik ki, Şənbə günü mehr ayının 16-sında Təbrizin sahib xiyabanındakı idarə İttilatına çağırılıbdır və neçə saat bazlaşdıqdan sonra həmən idarə İttilat tərəfindən bazlaşdırılıbdır. Onu Həsən bəy Dəmirçini o günün səhərisi mehr ayının 17-sində Təbrizin İnqilab dağıtı sərasını intiqal veriblər.
Ayı Həsən Haşimzadə İnqilab Dadsaranın 4-cü şöbənin rəisi Ayı Həsən Dəmirçiyə vurduğu ittiham bu olub ki, siz Urmu Gölü haqqında milli mahnılar və Azərbaycan milli məsələlərin haqqında milli mahnılar düzəldirsiniz və bunları bir seri cəmlərdə oxumaqla milləti Urmu Gölünün qurudulmağına və bir seri başqa əmniyyəti məsələlərin haqqında təhrik eləyirsiniz. O cümlədən Urmu Gölünün qurudulmağına çox təkid eləyiblər. Deyiblər ki, bu son zamanlar ki, Urmiyədə və Təbrizdə olaylar oldu, təzahüratlar oldu. Sizin mahnılarınızın və ya sizin cəmlərdə iştirak elədiklərinizin təsiri bu təzahüratlarda və bu olaylarda çox olubdu. Bunu xatırlatmalıyıq ki, Ustad Həsən Dəmirci Azərbaycan caməsinə çox musiqi və hünər sahəsində çoxlu ustadlar təhvil veribdir. Ustad Həsən Dəmircinin çalışmalarının müqabilində neçə seri idari ittihal tərəfindən tutuklanıb və 6 ayda zindan çəkibdir. Bu ustadın 1385-ci ilin Xurdat ayından musiqi amuzişgahı idari ittihal tərəfindən plomb olunubdur. Bunların hamısını göz önünə alaraq Ustad Həsən Dəmircinin fəaliyyətləri, o musiqi sahəsində, Azərbaycan hünər sahəsində etdiyi fəaliyyətlər qabaqdaşlardan daha artıq itilatın həssasiyyətinə müncərib olub. Onun üçün milli fəalların dediklərinə görə Təbrizin idarə itilatı Ustad Həsən Dəmirciyə bir pərvəndə sazi və ya ona bir pərvəndə cürrif və bir seri ağır hökmlər və ya bir seri həbs zindanzat ona verməyi düşünürlər. Təbriz zindanının vəziyyəti milli faal, orada Təbriz zindanında məhbus olunan milli faalların ailələrinin dediklərinə görə Təbriz zindanının vəziyyəti, behdaşlı vəziyyəti həddən artıq yaxşı, pis durumdadır. Təbrizin zindanında qanun təbəqəbəndi zindanilə rayət olunmuş. Milli faalları bir seri bəndlərə verirlər ki, o bəndlərdə qatilləri, caniləri və ya bir seri məlum olhal insanlar orada qalırlar və bu milli faalları o bəndlərə verib və o insanlardan bir yerdə, bir otaqlarda yaşatmaqla milli faallarda bir seri ruhi işkəncələr vermək istəyirlər. Təbriz zindanının amarının çox olduğu üçün behdaşlı və dərmani məsələ ilə müvafiqdir. Behdaşlı və dərmani məsələ Təbrizin zindanında əslən riayət olunmur. Bunların hamısı bir tərəfə məsulların üçün Təbriz zindanının da məsulları başqa məsullar kimi idarə ittihal tərəfindən və ya idarə ittihala bağlı olduqları üçün rəftarları milli faallarından həddən artıq pisdir. Bizür ki, xəbərlərdə gördüyümüz təkin 15 nəfər milli faal Təbriz zindanında işkəncə olunublar. Onların 3-4-ünün işkəncələri o qədər ağır imiş ki, üsbaslı da eləyə bilməyiblər. Və peşəkar qanuniyə yollayıblar. Onlar şikayətlərin qəbul eləyiblər. Bu 3-4 nəfərdən sonra qalan işkəncə olanların əslən üsbaslı eləməyə başarıblar və daha bu işkəncələrin hayçox çıxmasın deyə onları peşəkar qanuniyə göndərməyiblər. Bunların hamısından bir yerdə işkəncə olunanlara heç bir dərmani, heç bir behdaşlı imkanat da verilməyib. Təbriz zindanının vəziyyəti həqiqətən ağır və behdaşlı baxımdan pis bir durumdadır. Yenə də Təbriz zindanından deyək ki, milli faal Vəli Behruzi, Əsgər Ağayı, Rəhiməli Rizayı, Əmir Babayı və Həsən Fəti keçən 3 gündə Təbriz zindanından qərar vəsiqə ilə azadlığa buraxılıblar. Amma bu əzizlərdən tutulan başqa milli faalların haqqında Məsud Bayrami, Şəhram Dadaşı, Əşbər Mühaciri və Məhəmməd Rıza Xaciyi hələ də Təbrizin mərkəz zindanında məhbusdurlar. Deməli ki, adları çəkilən milli faallar Təbrizin Qumtəpə məhəlləsində iftar mərasimində 30-a yaxın tutuqlanan milli faalların posterlərin Təbrizin divarlarına yapışdıranda idarə ittihal tərəfindən tutulmuşlar. Təbriz zindanında cismi durumu yaxşı olmayan əzizlərimizin birinin haqqında deməli ki, ayı Əziz Purvəlinin ailəsi Şənbə günü Təbrizin İnqilab Dadqahından aldıqları icazəyə baxaraq
Təbrizdə zindanda Ayi Əziz Purvəlinin eləyə biliblər, bir neçə dəyərə huzuri mülaqat eləyə bilərlər. Onların dediklərinə görə Ayi Əziz Purvəli deyirmiş ki, Təbrizin zindanda bunları bir 30 metrlik bir yerdə ki, zərfiyyəti 12 təxti var və zərfiyyət sadəcə 12 zindaniyədir. 30 nəfər bunlar və 20 nəfər, 25 nəfər hudumuzda başqa zindanları orada saxlayırlar. Milli fəallara təxt verməyiblər və bunlar otaqların kəflərində, yəni kəfqab surətində yatırlar və bir seyirlərdə həmən bəndin namazxanalarında yatırlar. Elə o Ayi Əziz Purvəli də məsulların pis rəftar eləməklərindən behdaşlı məsələni şey deyiblər. Bir də ki, Ayi Əziz Purvəli mülaqat huzuruya gələndə qıçın çəkilmiş, yəni axsayaraq gəlib mülaqat huzuruya. Ailəsi ki, soruşub, qıçıva nə olub, yəni niyə qıçıvı çəkirsən? Amma Ayi Əziz Purvəli ailəsinin dediyinə görə o qururun sındırmasın deyə deyib ki, mənə bir şey olmayıb, sadəcə qıçımın damarları tutulub. Amma ailəsinin dediyinə görə Ayi Əziz Purvəli neçə şulu arıqlayıb, rəngi əslən əvəz olunubdur və şikəncənin asarı bu insanın üzündə kamilən müşahidə olunur. Xoy zindanından deyək, Azərbaycan Milli Mübarizi İbrahim Cəfərzadə, Mina Kəhribay və bir yaşındakı qızları Ayla Cəfərzadənin dəfn mərasimində yaxalanan soydaşlarımızın hələ də dördü Xoy zindanında məhbusdur. Şirzad Hacırlı, Vəhid Faizpur, Bəhmən Nəsirzadə və Şəhram Yüzbaşı cənabları 10 milyon tümənlik mülkü vəsiqə ilə Xoy dağda inqilab tərəfindən zaminə verilibdir. Amma bu zaminə verilməklərinə baxmayaraq idarə etdilat tərəfindən bu əzizlərin azadlığına izin verilməyibdir. Ayşə Şirzad Hacılı və Vəhid Faizpur öz haqlarında olunduğu qanunsuzluğa görə neçə gündür ki, etisab qəzadadılar və bu haqda onların cismi durumlarından heç bir xəbər yoxdur və ailələrin dediklərinə görə onların cismi durumları təhlükədə hiss olunur. Ayşə Şirzad Hacılı Əvrin müəssisəsinin sabit müdürü, Xoy Danışqarın mühəndisi kompüter öyrəncisidir. Şirzad bəy milli fəallardandır ki, bundan da qabaq neçə sil idarə etdilat tərəfindən yaxalanıb və bir uzun müddətli həbs cəzasında mütəhəmmil olubdur. Ayı Vəhid Faizpurun haqqında deməliyik ki, bir weblaj nivis bir Azərbaycan yazarlarındandır. Bu il 4 sil idarə etdilat tərəfindən tutulubdur. Vəhid Faizpur Urmu gölüyə olan etirazda Urmu şəhərinin birinci təzahüratlarında tutuldu və 15 günə qədər zindanda qalandan sonra 50 milyon tümən mülkü vəsiqəndən azadlıq buraxıldı və onun ardında Xoy şəhərində rəhmətli Cəfərzadənin də dəfn mərasimində tutuqlandı və 10 gündən çoxdur ki, Xoy şəhərində Şirzad bəy Hacılı ilə ikisi birlikdə etisab qəzadadılar. Təbriz zindanında məhbus olan mühəndis Mahmud Fəzlin haqqında deməliyik ki, Ayı Mahmud Fəzlin ailəsi tərəfindən deyilən xəbərlərə görə, bilgilərə görə bu əzizimizin cismi durumunun təhlükədə olunmağı xatırlanır. Mühəndis Mahmud Fəzli Təbrizin iftar mərasimində tutulan 30-a yaxın milli fəallardan biridir. Bu əzizimiz bu günəcə illər boyu milli mübarizəsinin müqabilində dəfələrcə Təbrizin, Tehranın və başqa şəhərlərin zindanlarında tutuqlanıb və yatıbdır. Mahmud Fəzli Azərbaycan Milli Hərəkətinin tanınmış milli fəallarından biri olduğu üçün bu səfər tutuqlananda xəbərrisanı və himayət məsələsi bu əzizimizin haqqında həddən artıq zəif olduğu üçün ailəsi tərəfindən və bir seri milli fəalların tərəfindən nicərançılığa səbəb olub ki, bundan əgər himayət və ya xəbərrisani bu əzizimizin haqqında zəifdirsə, ehtimalı çoxdur ki, ittilat neçə il bundan qabaqçı çiynələrin də və o pərvəndə sazi elədiklərinin də əvəzin bu seri Ayı Fəzlidən çıxa bilər. Ərdəbil şəhərin idarə ittilatında məhbus olan milli fəal Abbas bəy Lisani hələ də heç bir xəbər Ayı Lisanidən yoxdur, onun cismi durumundan heç bir xəbər yoxdur. Və iki gün bundan qabaq Ərdəbilin idarə ittilatından Ərdəbilin zindanına müntəqil olunan milli fəal Ayı Əli Xeyircunun haqqında deməliyik ki, bu əzizimizə də
Buracat Ərdəbilin İnqilab Dağıtqanı tərəfindən heç bir vəsiqə sadır olunmayıb və ailəsinə də bu haqda heç bir cavab verməyiblər. Ərdəbildə dismi durumu və ya idari mərahili bila təşrifdə olan Ayı Abbas Lisanın haqqında deməliyik ki, xəbərlərdə gördüyümüz təşkil bundan 15 gün qabaq bir şayə çıxdı ki, Ayı Abbas Lisanını Ərdəbil İttilası Tehran İttilatına yollayıb. Bu xəbər xanım Rüqəyyə Lisani və onun atasının Dağıtqah İnqilabı Ərdəbilə müraciət etdiyində Dağıtqah İnqilabı Ərdəbilin rəisi Ayı Həsənzadə demişdi ki, bu gündən belə Abbas Lisaninin mordində nə Ərdəbilin İttilatı biz söz sizə deyəcək və nə biz məsuluq, bəlkə Abbas Lisanini pərvəndəsi ilə birlikdə Tehran İttilatına göndərilibdir. Oradan siz peyciri eləyəcəksiniz. Amma sonra bir həftə, 8 gündən sonra Ali Sani yenə də bir-iki dəqiqəlik evlərinə zəng vurmağa müvəffəq olub və xanımınla danışıbdır. Deyibdir ki, mən hələ Ərdəbil zinçəliyəm, İdari İttilatının infradisindəyəm, bazlaşqanındayam. Xanımı soruşublar ki, siz nə deyirlər sizə, sizin pərvəndiniz və ya zindan azada verməyəcəklər sizi. Ali Sani də buyurub ki, hələ İttilat məni deyəsən ki, hələ-hələ saxlayacaqdır, hələ burada qalmalıyam. O yüzden bu şayiələr nədən ortaya atılır? Bir Dağıtqah İnqilabın məsulu və ya rəis tərəfindən. Ərdəbil milli faalların nəzəri budur ki, bu şayiələr ortaya atırlar ta milli hərəkətin və ya milli hərəkətdə çalışan rəsanələrin, təəhüdlərin və ya əksüləməllərin zindanilər mordunda və şahid deyil, aili sahibinin mordunda görələr. Onun üçün himayət məsələsi və xəbərlisani məsələsi bu haqda çoxlu milli faallar tərəfindən elə bütün zindanilərin haqqında gözlənilir. Xəbərlisani təbii ki, Azərbaycan Milli Hərəkətində və Azərbaycan Milli Hərəkətinin xəbəri saytlarında Günas TV-də olunur, amma Milli Hərəkətin dışında xəbərlisanimiz biraz elə zəifdir və himayət məsələsi ki, elə bu günəcət sadəcə xəbərlisani tarçubunda çalışılıbdır. Himayət məsələsi çox önəmlidir elə bütün zindanilərimizə. Biz də milli faallardan birlikdə ümidimiz vardır ki, zindanilərin haqqında möhtərəm təşkilatlarımız, eşit əliyyatı olan təşkilatlarımızın tərəfindən bir seri əsləməllərə şahid olaq. Yenə də başqa sualınız varsa, mən xidmətinizdəyəm, Sayın Obalı Bey. Behruz bəy, sağ olun bu məlumatlar üçün. Hər halda bizim aldığımız məlumata görə bəzi zindanilərin də ailələrinə ittilaq məmurlarından fişar vardı ki, zindanilər haqqında bilgi verməyin. Bu haqda bilgiz nədir? Bizim bildiyimiz qədər Qudrətullah Yusifinin də durumu çox ağırdı. Acılıq aksiyasına və ya etisabi qəzaya gedibdi. Və o da, onun da ailəsinə bildiyimiz qədər fişar vardı ki, heç yerdə məlumat verməyin bunun haqqında. Nə deyə bilər? Ümumiyyətlə, zindanların bir çoxunun ailələrinə bu fişar vardı ki, məlumat yayılmasın. Nə deyə bilərsiniz bu haqda? Bəli, Sayın Obalı bəy, çox düz buyurursunuz. Bundan bu olaylar, bu təzahüratların birinci həftəsində ki, zindanlarımız tutuldu, zindanlarımız sayısı 120-yə və ya 130-a çıxdı. Bunların ailələrindən müsahibə almaqlarımız müxtəlif radiolara və hətta elə Cünas TV-nin özünə rahat idi. Yəni, biz zəng vurduğumuzda onlardan dərxast edirdi ki, müsahibə versinlər və ya hətta bunların bəzisi özləri peyciri olurdular ki, müsahibə verələr. Bu zindanilərimizin və özəlliklə zindanilərin böyründə içərinin durumu, yəni o günki şəraitlər, təzahürat necə oldu, təzahüratların şəraitləri və nə üçün bu insanlar tutublar, bunların hamısının xəbərləri birlikdə eşiyə çıxanda zindanilərin ailələri tərəfindən və təbii ki, zindanilərin ailələri də öz uşaqlarının, öz qardaşlarının durumunu anlatmaq üçün məcbur idilər, deyələr ki, bəli, bu mənim oğlum, misal, Urmiyanın təzahüratında tutulub. Urmiyanın təzahüratı nə üçün? Urmi gölünün qurumağına görə. Bunlar hamısı bahis oldu ki, ittilatın neçə qat çox həssasiyyətinə bahis ola. Ərdəbildə neçə dənə Ay Əsgər Əşbərzadənin anasının bir seri təhdil eləyiblər, Ayli Salinin xanımın iki seri təhdil eləyiblər,
Ay Abdullah Sudoğucilin ailələr, ay Əvəz Purcilin, Purvəlicilin, bir çox Vəhid Faiz Purcilin, Şirzadcilin, demək olar ki, məsələn 30-a yaxın, 40-a yaxın bizim zinnalilərimizin ailələrini neçə dəfələrcə idarə ittilatından zəyə vurublar və deyiblər ki, əgər siz xəbərli sahəni haqqında və ya biqanə radiolar və ya münafiq televizyonların müraciətində siz danışsanız, onlara müsahibə versəz, sizin uşağınızın halı zindanda və ya idarə ittilatda və ya dağıtqaqlarda olan pərvəndələri günü-gündən ağırlaşacaqdır. O yüzden de bir sevdə zindanlarımızın ailələrin qorxuzmaqla başarıblar. Onlar da, yani onlarda da günah yoxdur. Bir zindani milli faaldır, ama onun anası biz milli faal deyənməz. Onun anası sadəcə bir milli faalın anasıdır. O görürsən ki, balasının ittilatının bəzən sözlərinə ya qorxur, yani balasının durumuna görə, şəraitinə görə bir seri xəbər verməkdən ya bir seri müsahibələrdən çəkinirlər. O yüzden deməliyəm, çox haqlısınız. İttilatın təhdidinin əsərində, ittilatın zəhvırmaqlarının əsərində bir seri ailələr müsahibə eləməkdən çəkinirlər. Amma bir serilər də vardılar ki, bu təhdidləri, bu zəhvırmaqları və bütün çətinlikləri gözlərinin önünə alaraq kinə də müsahibə verməyə də həm hazırdılar. Həm də ki, öz zindanilərin və başqa zindanilərin gündəmlik şəraitin, gündəmlik durumun eşiyə çıxardırlar. Onun üçün də, əgər bu günlər görürük ki, bir həftə bundan qabaq, iki həftə bundan qabaq etisafda olan qardaşlarımızın, içərdə zindanda olan soydaşlarımızın və ya cismi durumu təhlükədə olan soydaşlarımızın şəraitindən əgər bir müvəssək və ya bir qani konəndə bir xəbər əldə yoxdur, onun bahisi elə bu ittilatın təhdidçilik, o yüzden nə radiolara, nə başqa saytlara müsahibə verməkdən olmurlar. Buyurun, Cəhmət Bey. Bizim bildiyimiz qədər, əlbəttə ki, məlumatlar yayılanda zindanların durumu biraz yaxşı olur, pis olmur. Rejimin də Bəli. Bütün arzusu budur ki, heç məlumat getməsin, hətta bəzilərinə tuturlar və ailələrinə tez deyirlər ki, tutmuşuq, amma xəbər verməyin ayrı yerə. Yəni, heç adı çıxmasın. Onda onların durumu çox da pis olur. Misal üçün, mən birinin adını çəkdim biraz əvvəl, Qudrətullah Yusifi. Bilirsiniz ki, bu şəxs Əkbər Ələminin setadında işlədi bir zaman. Sonra onu tutdular, kimsənin xəbəri olmadı. 17 ay ona zindan vermişdilər. Heç kəsində xəbəri yox idi, yəni xəbərlər yayılmadı. Sonra o 17 ay zindanını qurtarıb çıxandan sonra təzəlikdə yenə də tutublar. Bu dəfə də təhdid eləyiblər ki, heç yerdə məlumat getməsin. Amma biz bu xəbəri biləndən sonra yaymışıq Qudrətullah Yusifinin durumu. O qədər də yaxşıdır. Mən misal olaraq bu Qudrətullah Yusifinin adını dedim. Və ya ayrıları vardır. Sizə gələn məlumat nədir? Bu məlumatlar, zindanların haqqında məlumatlar yayılsa yaxşıdır, yoxsa sakit qalsa yaxşıdır? Yəni zindanilər üçün deyirəm. Hərəkət üçün demirəm. Zindanilərin özləri üçün deyirəm. Sayın Əhməd Bey, burada bizim zindanilərimiz bir siyasi bizim zindanilərimiz olan baxış bir siyasi zindanilər olan baxışdır. Yəni bunlar Azərbaycan milli hərəkətinin faalları olaraq öz millətlərinin haqqından, hüququndan difa eləyərək bir seri həzinə verməklərə mütəhəmmil olunurlar və onun üzərində idarəçilər tərəfindən yaxalanıb zindana gedirlər. Başqa mövzu yoxdur. Yəni, heç kim çək üstündə zindana düşməyibdir, heç kim bir ümumi məsəl üstündə zindana düşməyibdir. Burada olan məsələ milli məsələdir. Bu milli məsələ olduğu üçün ittilat bu milli məsələnin xəbərin və ya bunun inikasının yayılmağından çox qorxur. Belə deyək ki, vəhşət eləyir. O yüzdən hər yola əl vurur ki, bu yetəri qədər az yayılsın. Çünki bütün yayılmağının qabağın heç zaman ala bilməyib və ala bilməyəcək də. Məsələn, zinnalilərimizin haqqında deyə bilərik ki, Vəhid Faiz Purun mən misal seçim, Vəhid Faiz Purun misal seçim. Urmiyədə Vəhid Faiz Pur təzahüratda tutulanda, Vəhid Faiz Purun çöldəki olan hüquqi bəşər sahəsində zinnalilər haqqında çalışan dostlarımızın Allah köməyi olsun. Weblacın işə saldılar, o haqda xəbər verdilər və Vəhid Faiz Purun Vəhid Faizunun haqqında Urumiyənin dairi ittilatının topladığı pərvəndələrin məcmuəsinə baxaraq 15 günə Vəhid Faizbur
sənətdən azadlığa buraxıldı. Və ya onun böyründə başqa misallar da vura bilər. Məsələn, Ərdəbilin ilk Ərdəbilin təzahüratında tutulan insanları biz misal çəkə bilirik ki, hamısı 15 gündən sonra 10 milyon vəsiqə ilə azad oldular. Amma bunların hamısında bir sayda şey istisnai pərvəndələr var. Misal, Təbrizdə iftar mərasimində tutulan insanların hamısı tanınmış milli faaldılar. Və ya Abbas Lisanı tanınmış milli faaldı. Və ya Ay Məhmud Fəzli, elə Vəhid Faiz, bu Şirzad Haclı, bu istisna pərvəndələrdilər. Azərbaycan Milli Hərəkətinin və özəlliklə bu istisna və bu tanınmış milli faalın ailələrinin xəbərli sani haqqında çalışmaqları bu insanların pərvəndələrində də çox önəmli təsiri vardı və bunların idarə ettilatda və zindanda şikəncə olub və ya olunmamaqlarında üstündə çox təsiri vardı. O zaman ki, bir zindanından xəbər getmir, o zaman ki, bir zindanı istər-istəməz bir sürü dəlaillərdən ötürü baykot olunur, ya içəridən onun xəbəri çıxmır işiyə, ya ailəsi qorxur və ailəsi onun xəbərini vermir, o zaman o zindanın həqiqətən evi yıxılır, həm idarə ettilatda, həm də zindanda, həm də dağıtqaqda. Yəni, baxırlar, görürlər ki, bu adamı heç yada salan yoxdur, bu adamdan bir ilə qiyamata bir nəsə azmanı əfbeynəlləl buna denə bəyaniyə verəcək, nə divanı hüquq bəşər buna bir bəyaniyə verəcək, nə bir xəbəri saytlarda, nə bir milli hərəkətin buna bir əşkiləməli olacaq. O yüzden buna hər cürə biz hökum versək, əlimiz açıqdır. O yüzden elə mən öz növbəmdə bütün zindanilərin ailələrindən xahiş edəyəm. Bütün zindanilərin analarından, xanımlarından xahiş eləyirəm ki, ittilatın təhdidlərinə, ittilatın telefonlarına inanmasınlar. Daha axırıdır, bundan artıq misal bir anıya mənim sözüm budur. Sənin oğlunu tutublar və 25 günlük ittilatda saxlayıblar. Siz bunun xəbərin yayasız, yaymayasız onun halında ittilatda onu çox şişəncə eləyə bilməzlər. Əgər ittilat onu şişəncə eləyirsə, ki, təbii, eləyəcək. Bunu sizə xəbərin verib-verməməyinə şey yoxdur, yəni dəxli yoxdur. O zaman siz eləyə bilərsiniz, o balaza yardım eləyəsiniz ki, onun xəbərin dünyada yayılır, onun xəbərinizi dünyaya yayasın. Bir sazman əsli beynəlmilər, Didiban Hüquqi Bəşər və ya Azərbaycan Milli Hərəkətinin çöldə olan təşkilatların insan haqları onunla çalışan insanları bu xəbərləri biləndən sonra inanın ki, idarə ittilatın və ya dağıtqaqda olan pərvəndəsinin ağırlığı azalır. Yəni, bunun zindanın üstündə olan baskılar, fişarlar qat-qat azalır. O yüzden ben yine de xahiş edirəm zindanilərimizin ailələrindən ki, əldə etdikləri xəbərləri zindanilərin haqqında, öz balalarının haqqında tez elə onların dostlarına, tanıdıqları milli faallara yetişsinlər. Siz özünüz zindanda olanda, siz özünüz də neçə dəfə düşübsünüz, zindana məhkum da olubsunuz, qalıbsınız, çıxıbsınız. Özünüzün də və ya həm zindanda olduğunuz zaman ayrı dostlarla, dostlarınızla da və ya milli faallarla da zindanda bərabər olubsunuz. Yəni, öz təcrübəz nədir? Adlar deyiləndə yükü azaldırlar, yoxsa çoxaldırlar zindanilərin? Bəli. Mən elə bundan da bir misal verim, Sayın Obalı bəy. Xurdat, 85 Xurdatda tutulanların sayısı, tək Ərdəbil bildiyi seçim bir balaca şəhərdir. Ərdəbildə millətlə, milli faalın qarışıq 800 nəfər, 900 nəfər tutulan var idi. Yəni, tutulan nə qədər çox olur, xəbərli sahanı da belə şey gəlir aşağı. Yəni, 850 nəfərin, 900 nəfərin içində bir insanın xəbərinin yayılmağı çox da asan iş deyil. Yəni, bunların hamısının adlarını toplamaq, o zaman bir zaman olur ki, faalların bir sirəsi xob mühafizə, qarşıq eləyirlər o şəraitdə. Haqları da vardır, çünki elə hamı tutur, gələk tutulmuyor ki. Onların bir seyirləri çəkirlər, bir seyirlər tutulurlar, bir seyirlər ki, nə qədər ortada olurlar. O yüzden tutulanların adları hələ çıxmır. Qurdatda bizi 18 gün, 18 gün tək mən deyil idim. Yani 45 nəfər, 50 nəfərə yaxın idik. Allah şahidi Sayın Obalı bəy, Ərdəbilin İttilat-ı Nuri İntizamisindən jandarmeridə olar. Oradan bir Nisan, 18 gündən sonra ki, bizi dağıtqağa apardılar, bizi vizarət silahı təhvil verirlər. Onda biz özümüz gözümüzdən gördük. Bir Nisan Batum qırığı apardılar. Yani heç xəbərzat yox idi. Nə dalımız sürəcələn var idi, nə bizi heç yada salan var idi. O yüzden bir Nisan Batum qırığı yapardılar. O Batum qırıqların hamısı bizim təpəmizdə, qolumuzda, qıçımızda sınmışdı. Amma ondan sonra, misal, idarə ittilatın həssasiyyətinin müqabilində gəlirdilər, evdən tutub aparırdılar. Anamız radiolardan müsahibə eləyirdi, televizyonlardan müsahibə eləyirdi. Apardılar bizi ittilatda, şikəncə eləmirdilər.
Təbii, neçə günlər, 10 günlə, 20 günlə, bir aydan infiradə saxlayırdılar. İnfiradi bir ruhi işkəncədir bildiyimiz kimi. Amma da vırmırdılar, amma da işkəncə eləmirdilər. Hətta bəzən itilaat məmurları özləri də gəlirdilər, dedilər ki, hə, Günah TV-də məsələn sənin xəbərini dedilər, filan saytlarda sənin xəbərini dedilər. Elə sən, hətta qazı götürürdü məsələn bizə deyirdi ki, siz yaxın şey dəyirsiniz, niyə xəbərinizi deyirlər, niyə saytlarda xəbərinizi deyirlər. Amma hökmə gələndə, bizə hökm verməyə gələndə gördük ki, bizim xəbərimizin yayılmağı çox təsir qoyubdu hökmümüzdə. Ən azı o bizə hökm verən qazı onu anlayıb ki, misal bu hökm verdiyim insan bir tanınmış milli faaldır. Yəni bunun səhər tazmanimlər tərəfindən əşkiləməllər gözləyəcək, səhər əfv beynəlinlər tərəfindən, səhər insan haqları haqda çalışan insanlar tərəfindən bəyaniyələr, bunun haqqında xəbərlər gələcək. Bu xəbərlər, bu bəyaniyələr elə tək boş yerinə verilmir. Bunların hamısı tazmanimlərdə cəmləşəndən sonra İran əleyhinə çox böyük bir məsələyə çönür. O yüzden onlar da mühafizə qarşıq eləyərək hökmləri az verirlər. Ya eləyə bildikləri qədər təbrə eləyirlər. Buyur efendim. Yəni, xəbər yayılsa hökmü azaldırlar ya da təbrə eləyirlər ən azı. Yəni, mənfi təsir yoxdur, müsbət təsir var deyirsiniz. Bəli, dəqiqən öcürdür. Yəni, baykot olunan birisi, yəni, birinin ki, xəbəri getmir. Ələn, elə bu gözümüzün qabağında olan insanlardan da biz misal vura bilərik. Bəli. Misal, Səid Nəyimi 20 gündə etisab qəzada zindanda, 20 gündə, amma xəbəri getməyibdir bu insan. 20 gündə Səid Nəyiminin zindanda başına hər oyun gətiriblər. Yəni, gediblər, onu yaparlar Behdariyə, ona siron vuranda qəbul eləməyib, orada döyüblər, vırıblar, şəncə eləyiblər, düktürün qabağında, aparıblar qərəntiniyə atıblar, qərəntinədə başına 10 min dənə oyun gətiriblər. Bunun əgər xəbəri getsəydi, əgər bunun ailəsi və ya Təbrizdə olan bir seri bu məsələlərdən ilgilənən milli faallar bunun xəbərin yayısı idilərsa, heç vaxt zindanın məsulları əllərindən gələni Səid Nəyimi eləməzdilər. Mənim gözümüzün qabağındadır. Bunu misal vura bilərik. Və ya bu Urmu Gölünün məsələsində tutulan insanları da misal vura bilərik. O insandan ki, xəbəri gedib, xəbərləri yayılıb, tez-tez vəsiqə ilə boşlayıblar. Az öncə Vəhid Faiz bunu mən xidmətlə misal çəkdim. Amma o insanın ki, xəbəri getməyib, daha biraz tanınmış, dəyiliymiş, ailəsi də biraz insafsızlıq eləyib, mən elə burada deyim. O yüzden o yazıq ələn bir aydır, 40 gündə ilə zindandadır, bila təşrifdir, bəlli dəlidari ittilatdadır, heç yerdən xəbəri gəlmir, ailəsi gedir dağıtqaha heç bir cavab vermirlər. Bunlar hamımızın, zindanlarımızın ailələri göz önünü almalıdırlar. Hər halda çox təşəkkür edirəm. Biz də yəni, bu fikirdəyik ki, yəni həqiqət onu göstərir ki, tutulanın haqqında çox sadə dilini desək, haiküy salsan, onun xeyrinədir, sakit qalsan, o yazıq zindanının ziyanınadır. Zindanların ailələrindən də, indi istər atası olsun, anası olsun, evlidirsə arvadı, uşağı olsun, yəni fərq eləməz, hamısından istəyimiz budur ki, xəbərləri bir yerə çatdırın. Yəni. Lazım deyil hamısını Günah TV-yə göndərəsiniz, ya Amnistiyə göndərəsiniz. Hər halda bir yerdə yazılsın onun xəbəri, yayılsın və ondan elə hamı götürəcək. Oradan bir yerdə yayılırsa bəsdir, hamı oradan götürüb yayacaq və bu zindanının xeyrinə ən azı bu olar ki, biz əlimizdən gələn onu qoymayaq səsi batsın və zindanda ona dinə artıq şikəncə versinlər. Mən təşəkkür edirəm sizdən, Sayın Behruz bəy, buyurun. Sayın Əhməd bəy, mən bir balaca bir misalda xidmətinizə çatdırım, həm buyurun. Bu xəbər olaraq deyim, həm də misal olaraq. Təzəlikdə bu Təbriz təzahüratlarında, Urmu Gölün haqqında olan təzahüratlar tutulan insanın biri 45 yox, üz istəyən, elə o təzahüratdan 200 gün, 3 gün bundan qabaq azad olub. Xəbərlərdə Azərbaycan Milli Hərəkətin sitələrində vardı. Həmvətənlərimiz gedib oradan da baxa bilərlər. Daha detaylısını oradan görə bilərlər. Bu insan çox pis vəzdə depres olubdur. Pis vəzdə şişəncə olunubdur. Bu insan bir yerdə qalıbdır ki, bir kontinerin içində 30 nəfər, 40 nəfər qalıbdır. Və zalib burasıdır ki, buhar deymiş. Zalib burası Təbrizin 30 kilometrində bir dənə zindan cücrəyiblər. Bu zindan daşdan, kərpişdən cücrənməyib. Bu zindan 20 dənə, 30 dənə kontinerdən təşkil tapıbdır. O təzahüratla tutulanların ki, tanınmış milli faal deyirlər. Bilirlər ki, bunun adı itib batacaq, bunun adı heç getməyəcək, aparıb orada saxlayırmışlar. Mən cinə deyilə bunun misal olaraq tutulanların ailələrinin xidmətinə ərz eləməliyəm ki, əgər oradakı insanların adları deyilsəydi, xəbərləri yayılsaydı, heç vaxt ora verməzdilər. Niyə ki,
Təbriz zindanında olan tanınmış milli faallar və ya o ailələri ki, onların haqqında xəbər yetiriblər, onların xəbərləri sazman əfv-i beynəlmələ, sazman hüquq bəşərə gedib satıb, heç birisinin helənsi bir məkanlara verə bilməyiblər. O yüzden ki, nə də özləri, əgər milli balaları tutulubdursa, hələ indiyəcət azad olunmayıbdırsa, əgər hələ indiyəcət xəbərləri yoxdursa, Təbriz zindanına gedirlər və ya Təbriz ağqana gedirlər, bir xəbər əldə eləyə bilmirlərsə, onun adın, tutulanın adın, familin ya o milli saytların adreslərinə və ya Günahsevinin adresinə göndərsinlər və əmin də olsunlar ki, çöldə olan milli faallar bu tutulanların haqqında əllərindən gələn qədər çalışacaqlar. Oldu, çox təşəkkür edirəm. Sağ olun, Behruz bəy. Son olaraq mən mikrofonu bir daha azad buraxım. Əgər zindanlar haqqında ailələrə sözünüz olsa, buyurun. Çox sağ olun, Sayın Əhməd bəy. Mən sizə təşəkkür edirəm bu vaxtı aydınınız üçün. Sağ olun. Çox təşəkkür edirəm. Bağışlayın, əziz həmvətənlərimiz. Bağışlayın. Hər halda mən ümid edirəm ki, bütün siyasi təşkilatlarımız, qruplar, əncümənlər və şəxsiyyətlərimizin hamısı əl-ələ verək və zindanlarımızın haqqından müdafiə eləməyi unutmayaq. Eyni zamanda Urmiya təzahüratları, etirazları ən azı devam edəcək. Onun da haqqında yəqin ki, yaxın gələcəkdə inşallah təşkilatlarımız yenə də birlikdə bəyanat versələr, verəcəklər. Onu da biz yaymağa çalışacaq, yayacaq əlbəttə. Bununla biz yenə də qısa bir 5 dəqiqə gəlirik. Ara alırıq əziz həmvətənlərimiz. Aradan sonra Urmiya gölünün qurumasına etirazlardan sonra rejim hansı oyunlarla məşğuldur, onun haqqında danışacaq. Bizimlə qalın lütfən. Açılır her kelimeden Dolançlar sıyrılır özgün kan Meydana atılan er yediler Kalbimiz oyanır bu nezmeden Her günler açılır her kelimeden Dolançlar sıyrılır özgün kan Meydana atılan er yediler Yaşadır her sözünü Bu torpaq əbədi bir gülistan Yurdumun her kızı mələk kimi Her kızın yanında igid aslan Gözümdə yaşadır her sözünü Bu torpaq əbədi bir gülistan Yurdumun her kızı mələk kimi Her kızın yanında igid aslan
Bir daha xoş gördük əziz həmvətənlərimiz. Urmiya gölünün qurumasına etirazlar davam etdikcə, İran rejimi də bilir ki, bu məsələ hələ bu tezliyə həll olan deyil. Onun üçün bir çox yollarla Urmiya gölünə etirazların qabağını almağa çalışır. Urmiya gölünün etirazlarını caydırmaq üçün yalan vədələr verir və ümumiyyətlə bu dərddən özünü necə qurtarmaq üçün dərd deməyək, bu öz pilə kəsif hiləkar planının üstünü örtülü saxlamaq üçün nələr danışır? Biz yenə də danışmaq istəyirik Urmiya gölünə etirazlar haqqında İran rejiminin öz məmurlarının, məsullarının dilindən onlar nə deyirlər? Tabnakda sonra bu son zamanlar bir xəbər yayılıbdır. Tədabiri dövlət bərayı nəcatı dəryaçı Urmiya. Urmiya gölünü qutarmaq üçün dövlətin tədbirləri. Beqozarici payqah etdil arasaniyə dövlət, Məcid Namcu, در حاشیه همایش سالانه مدیران ارشد وزارت نیرو در گفتگو با خبرنگاران با بیان که 85 درصد علت به وجود آمدن شرایط موجود برای دریاچه ارومی خشکسالی است افسود موضوع تغییر اقلیم و پدیده خشکسالی در ایجاد وضعیت کنونی برای دریاچه ارومی نباید نادیده گرفته شود ضمن آنکه بسیاری از پیامدهای تغییر اقلیم و خشکسالی از عهده ما خارج است Yəni, farslarda bir söz var, mən tərcümə eləyəcəm əlbəttə. Salik-i Nikus əz Baharəş Beydas və yaxşı il onun yazından bəlli olar. Buna görə də elə bu yazının əvvəlin birinci paragrafından bəllidir ki, rejim nə demək istəyir. Onun üçün gəlin bunu tərcümə eləyək. Payqah ittilarəsaniyə dövlət, dövlətin məlumat göndərən mərkəzindən verilən məlumat. Məcid Namcu yuxarı səviyyədə olan və ya yuxarı müdürlər elektrik və ya Niro nazirin tərkibində olan yuxarı müdürlərin illik danışığında, konferansında müxbirlərlə danışığında deyibdir ki, Urmiya gölünün qurtarması üçün biz də bəzi işlər görməliyik, baxmayaraq ki, Urmiya gölünün qurmasının səbəblərinin %85-i, %85-i quraqlıqdandır və iqlimin dəyişilməsindəndir. Yəni, Urmiya gölünün müşkülünün %85-i dövlətin deyil, bəlkə bunların dediyinə görə havanın quraqlığıdır. Bu, artıq bu xəbərin, əlbəttə hamısını biz oxuyacaq, amma bu xəbərin Qalanını oxumağa heç o qədər ehtiyac da yoxdur. Əlbəttə, biz oxuyacaq, hamısını oxuyacaq. Heç də ehtiyac yoxdur. Çünki bir adam deyir ki, müşkül məndən deyil. Biz çalışacaq, amma müşkül məndən deyil. O zaman demək ki, müşkülü özündən görməyən, problemi dövlətdən görməyən, öz idarəsindən görməyən bir məsul nə iş görə bilər? Özəlliklə, müşkülü yıxırlar Allahın boynuna. Deyirlər, Problem Allahdadır. Allahın adını çəhmirlər. Amma deyirlər, quraqlıqdır. Çünki bunlar da deyirlər, hər şey Allahın əlindədir. Quraqlıq gəlibdirsə, yağış deyir, yağmırsa, o zaman Urmiya gölünün müşkülü da bizdən deyil. %85 oradandır. İndi biz sübut eləyəcək ki, bunun hamısı kökündən yalandır. Əvvəla, bu illəri İranın tarixində ən yağışlı illərdən biridir. İranın tarixində, o məntəqədə ən azı. Ən yağışlı illərdən biridir. Gəlin görək, bu illəri Urmiya gölünün suyu azalıb ya çoxalıb? Çox sadədir də, yəni, o deyir,
çox 500 il, 5000 il ya 10000 il bundan qabağa getməyək. Keçənlə də getmirik. Bu illərdən də, bu il. O qədər yağışlıq var idi. Hələ də var. Azərbaycanda, məmləkətin şimal qismətində bu qədər yağışlıq var. Yağış gəlibdir. Gəlin görək, Urmiya gölünün suyu azalıb ya çoxalıb. Əgər bunların dediyi ilə getsəydik, su gələ çoxalıydı, azalmıydı. Amma su çoxalmayıb. Eyni səviyyədə də qalmayıbdı. Su bir az da azalıb. Mütəxəssislər deyirlər ki, su bu illəri 1 metrdə azalıbdır. Üzr istəyirəm, 70 santimetrdə azalıbdır. Bu da mütəxəssislərin fikri. Bu il deyəndə bu yayda. Bəs bu ki, yağışa bunu bağlayırlar, bu kökündən hələ öz gözümüzlə gördüyümüzdə yalandır. İkinci, çox sadə bir müadilə var. Sadə bir müadilə var. Əgər ki, bir məntəqiyə 13 yerdən ən azı mühüm çaylardan su gəlir, tökülür. Həmvətənlərimizi bir yaxşı bir misal vurdu. Siz həyətdə bir dənə hoz düzəldin. Hoz iki simentidəndir. Yəni, su simentin altına batmır. Torpaqdan olsa daha da çox batacaq. Simentidən bir hoz, bir gölcə düzəldi. Üzməyə, ya hər nəyə. Əl yumağa. Və onu bir dəfə doldurun. Sonra ora gələn suyu kəsin. Bir müddətdən sonra o su qutaracaq, uçub gedəcək, buxar olacaq. Çünki simentidi fəqət buxarla azalacaq. Əgər siment olmaya, məsələn, bir yerdə bir torpağı qazın, ora suyu doldurun. O bir gündə qutaracaq. Bir gündə çəkməyəcək. Çünki o su batacaq. Torpaqdır. Urmiya gölü də batdığandır, torpaqdır. Hər il su gəlir ora, bir qisməti batır, bir qisməti buxar olur, amma o balans qalırdı. Əgər siz bir dənə çala qazasız həyətdə, ona balaca bir su bir yerdən doldurasız, ondan sonra ilə devamlı qoyasız su ora axa. O çala qalacaq, dolu qalacaq. Çünki bir yandan gəlir, o bir tərəfdən də getsə də o dolu qalıb yerində. Amma o gələn suyu kəsin, 2 saata qutaracaq o su. Batacaq. Urmiya gölü də belədir. Amma böyük bir miqdardır. Ora 13 yerdən ən azı mühüm çayları mən deyirəm, su gəlirdi. Bu 13 yerdən gələn suların hamısının ağzını kəsib dövlət. Bunun yağışa dəxli yoxdur. 180 düz bunlar əksini deyirlər. 190 o gölün qurmasının səbəbi suların kəsilməsidir. Gələn suların kəsilməsidir. Qalan 110-u orada vurulan quyulardır, bilmirəm nədir və ya havanın quraqlığı bu son illərdə və ola bilər. Amma suyun qurumasının əsas səbəbi ora gələn, gölə gələn suların kəsilməsidir. Kim kəsib o suların qabağını? Dövlət. İndi gəlin görək xəbərdə daha nə yazır. Və izhardaş baim vücud, dər xüsusə dəryatı Urmiya, çənd kari xub təvəssüd dövlət tənzim şodəsdir. Urmiya, əlbəttə əvvəldə deyir ki, Urmiya gölünün haqqında biz bir şeylər görmək istəyirik, baxmayaraq ki, 185 bizim günahımız deyil. Amma, quraqlıqdandır. Amma yazır ki, buna baxmayaraq biz dövlət olaraq bir neçə mühüm məsələlər də tənzimləyirik, iş görmək istəyirik. Və babəyanın ki, təsmimgiri dər mövzu-i مطالعه سدهای جدید و نیز اجرای سدهای نیمه تمام در حوزه دریاچه ارومیه باید توسط ستاد ویژه بررسی شود گفت وزارت نیرو هم اکنون در حال پیگیری استفاده از دانش و فناوری روز جهان
در زمینه باروری ابرها در حوزه این دریاچه است و ظرفیت‌های خوبی در این خصوص در کشور ایجاد شده است. Başa düşdünüz de nedir? Bu baxmayaraq ki deyir, bu bizim günahımızda bəzi işlər görmək istəyirik. Bunun üçün də təsmim qərar verilir ki, mütaliə olunsun. Yəni, bu işin haqqında mütaliə etməyə, araşdırmağa bir qərar verilib. Böyük, böyük bir qərar budur ki, qərar verilib ki, gəlin görək nədir? Bir iş görmək istəmirlər. Sadəcə, buna deyərlər, vədə səri xərmən. Farslarda belə bir söz var da. Xərmən başında gələrsən, taxılı alarsın. Mən deyir gələn il birinin birinə deyir borcu var imiş. O deyib ki, filan kəsbəsi mənim borcumu nə vaxt verəcəksən? Deyib ki, bu illəri istəyirəm əkin əkəm. Əkin əkəcəm, hava gəlsə, yağış gəlsə, yaxşı versə, verimi yaxşı olsa. Əkəndən sonra, biçəndən sonra xərmən başında gələrsən, əlimdə artıq qalarsa, xərmən başında elə borcu verər. Yəni, o indidən bəllidir ki, deyəcək ki, düzdür mən əhdim, indi də biçdim, indi də götürürəm, amma bildiyim, istədiyim qədər olmadı. Yağış az gəldi və ya verim az oldu və ya tufan gəldi və ya nə bilim, bir problem oldu. Vədi səri xərmən məsələsi buradan başlanıb. Bunun üçün də bu ki, deyir, mütaliə eləməyə qərar vermişik, yəni hələ bunun haqqında biz danışacağıq, heç görmək yoxdur. Nəyin haqqında? Biri də budur ki, orada buludlardan yağış yağdıracağıq. Yəni, bütün günahları buludun üstünə yıxmaq istəyirlər, Allahın boynuna yıxmaq istəyirlər. Yenə də demirlər, səddi açacaq. Amma səddilərdən də danışıbdır. O da nədir? Deyir ki, bəzi səddilər ki, qərar edib dikilsin, onların haqqında gərək danışaq, qərar verək. Bəzi səddilər ki, hələ qutarmayıbdır, onların da haqqında gərək danışaq. Yəni, danışaq ki, dikilsin ya dikilməsin, qutarsın ya qutarmasın. Suların açılmasından söhbət getmir. Namcuat su dər bəhsi intiqalı hozi və hozi niz mi təvanim pəs əz bərrəsi ay kafi abrə əz hozi ay müxtəlif əz cümlə rud ərəs bir dəryaçı urumiyə müntəqəl konu. Deyir, başqa hozələrdən də urumiyə hozəsinə su çəkmək üçün də deyir, danışıqlar aparırıq, bərrəsi el olunacaq. Mi təvanim pəs əz bərrəsi ay kafi آبرا از حوزه های مختلف از جمله رود ارس به دریاچه ارومیه منتقل کنیم. دیر که قشنگ بنا یخشی قلاق هستن لطفاً. بو قدر تنمکی یانندن سورا دولتین قرار نده. بیری بود که بلوتلاردن یاغش یاغدیراجیق. بو بیر. بیری بود که تیکیلمهده اولان ویا تیکیلمسینه قرار وردیمیز سدلرن حقیقتا دانشاجیق. گلجه. Olmasa qərar vermiş ki, danışaq, görək, nə olsun. Üçüncüsü də budur ki, pəs əz bərrəsihayı kafi. Yetəri qədər araşdırmadan sonra eləyə bilərik, eləyəcək demirik, demir. Mi təvanim, eləyə bilərik yəni. Başqa yerlərdən, o cümlədən, Arazdan da Urmiya gölünə su çəkək. Diqqət elədiniz sözün mənasına. Yəni, bir-iki il biz danışacaq hələ. Onacan Urmiya gölü quruyacaq, qutardı. Ondan sonra deyir, eləyə bilərik. Demir eləyəcəyik. Onda deyir, eləyə bilərik. Bu işi görək. Su çəkək görək. Quruyandan sonra yəni iş qutardı. Və bir qofdə evi in tədbir təvəssüdü dövlət surət gerifdi və bə sudur əhqamı an mozu həməkün dərhalı peygirist. Deyir, bu onun dediyinə görə dövlətdə belə bir qərar verilibdir.
tədbir tədbirə qərar verilibdir və hökmlər veriləndən sonra bu mövzunu devamını tutacağıq. Başa düşdünüz? Yəni heç nə olmayıb, hələ heç nə də olmayacaq. Hələ danışıqlara qərar verilib. Vey az rudxane ru əras به عنوان یکی از رودخانه های دارای پروتکل مرزی یاد کرد و گفت ایران برای استفاده از آب این رود دارای 50% سهم است که ما باید سهم خودمان را استفاده کنیم. اشتیز ارومیه اراز سایدیر سرحد پروتکل‌لارنا آید olduğu için آذربایجان و ارمنستان و ایران arasındaki سرحد olduğu için onun deyir biz ancaq %50 suyundan istifadə edə bilərik. Hamısından yox, %50. Ki biz gərəkdir öz səhmimizdən istifadə edək. Vəzir Niru təsdiq kərd. Dərin protokol pişbini şodə əs ki, əgər ba müşarikət hər keşvəri səddi icad şəvəd, manən səddər əs ki, İran icad kərdə əs, həcmi ra istihsal mikonad ki, an həcm həm beyni do keşvər به تساوی تقسیم می شود. اگر بو گلن چاین üstünde gölde vurulsa, Araz gölü kimi bend vurulsa, sedd vurulsa, Araz seddi kimi onu da deyir. O suyun seddin arkasında, bendin arkasında duran sudan %50 biz istifade edə bilərik. Hər iki məmləkət %50 istifadə edə bilərlər. Veyba tekrar in mozu ki 85 dərsdə əzəvamil xoşki dəryatı به پدید خوش سالی باز می گردد. افسود تمام تدابیر دولت در خصوص دریاچه ارومیه برای جبران آثار سایر عواملی است که در خشکی دریاچه موثر بوده است. سونونده دا داشنو برور. دیر چون ارومیه گلنون قرومسنون %85 قراخلقه آیتدی او قالان %15 حقنده بیز الیمزدن گلن ایلمالیک. Bunun bilirsiniz yəni mənası nədir? Yəni Urmiya gölünün %85-nin quruması bizə mərbut deyil. O quraqlıqdır. Biz ona heç nə eləyə bilmərik. Qalan %15-i ki biz eləyə bilərik arazdan su gətirək, onu eləyə bilərik. Onun ona çalışırıq. Yəni bir göl ki quruyubdur, %60-ı gedib, %15-lə onu həll eləmək olmaz. Yəni bunun ayrı bir mənasını da desək, bu vəziri Nirunun adamı Məcid Namcu deyir ki, Urmiya gölü quruyur, qurtarmalıdır, quruyub bitməlidir. Bu, Urmiya gölü haqqında dövlətin rəsmi məmurunun birinin sözü. İndi millət, baxın görün, evdə oturub Urmiya gölünü qurudandan sonra Azərbaycanı əldən vermək istəyirsiniz, ya çıxıb etiraz edəcəksiniz. Bunu da özünüz bilərsiniz. İndi gəlirik ayrı bir məsələyə. Höccətül İslam Seyyid Məhəmmədəli Musəvi. Məmmədəli Musəvi, Höccətül İslam Məmmədəli Musəvi, rəisi Kolli Dadıqüstəri Azərbaycanı Qərbi. Qərbi Azərbaycan əyalətinin, üzr istəyirəm, ostanının və ya rayonunun ədliyə rəisidir. Sözdə deyir. معترضان به وضعیت دریاچه ارومیه علیه خدا راهپیمایی میکنند. خبری ده بیزیم سایت ده واردی. بو او قدر جفنگیات دیبد کی هیچ اون اوخماغا دمیز الی بو سوزی ایلن قوتاریق. قاراباş سیدلردندی مولا دیر کی Urmiya gölünün qurumasına etiraz eləyənlər Allahın əleyhinə etiraz eləyirlər, piket qoyublar. Təsəvvür eləyirsiniz. Mən demirəm, lütfən oxuyun saytda, elə bizim saytda da qoymuşuq. Bu, İranın öz saytlarından alıb, öz saytımıza qoymuşuq. Demək,
istəyirlər ki, Urmiye gölünü də Allaha yapışdırmaqla, mən də söz, bilirsiniz, elə adam bəzən vəziyyətdə qalır ki, adam hərdən elə bir durumda qalır ki, doğrudan deməyə söz tapır. Bu durum da onlardan biridir. Biz biraz əvvəl verilişin əvvəlində danışdıq. İmamları ki, İmam-ı Mehdidə qutarırdı, onların quyruğuna qoşdular, Xümeynini də imam elədilər, Xameneyini də imam eləyiblər və gəlir. İmamların sayı çoxalır. Sonra gəldilər, dedilər ki, Xameneyi imam olmağa bəs deyil, elə Xameneyi həm də peyğəmbərdir. Hükumət-i vilayət-i fəqihlə, hakimiyyət-i vilayət-i fəqihlə, hakimiyyət-i Məmməd Rəsulullah'a qoşdular bir yerə. Hakimiyyət-i Rəsulullah'a elədilər bir. Yəni, Xumeyni elə Peyğəmbər, Məhəmməd Peyğəmbər özüdür. Bu hakimiyyət elə Məhəmmədin hakimiyyətiymiş, deyirlər. Amma məsələ orada da qutarmır. İndi deyirlər, indi hər şey yapışdırıblar Allaha. İndi bunlar deyirlər ki, imamı Peyğəmbəri burax onları. Yapışın Allahdan. İndi Allaha deyir, etiraz eləyirsər, əgər Urmiye gölünü qurumağısına etiraz eləyirsinizsə. Bunun o biri mənası da budur ki, Urmiye gölünü qurudan, yəni Allahdır. Rejimin mühüm məmurlarından biridir. Mən millət sizdən soruşuram. Sizin nəzərizə o çayların üstündə o qədər sədd, bənd vurublar rudxanələrin üstündə. Onu sizin nəzərizə Allah vurubdu, yoxsa bu Əhmədinəcad və Xameni və Xumeyni və Cumhur-İslami rejimi? Kim vurub o səddlər, o bəndləri kim vurub, o suları orada kim saxlayır? Əlbəttə, bu danışığının bir yerində yazır ki, deyir ki, yazır ki, Bay şərabı təhkidat xudavənd, xudavənd mutal bəray zəxiri ab qoft, səddha bəray təmin niyazı mərdum saxta şüdən və kəsani ki, bi bəhane xoş şüdən dəryatı urumiye, muhtərizi məhar ab hami şəvənd, bi təhkidat Qur'an-ı kərim və niz təlaşay nizam bəray təmin niyazı insanha bi təvəccühü mikunəd. Eşittiz? Təhkidat xudavənd bəray, xudavənd mutal bəray zəxiri ab. Mən deyirəm, ha, bunlar hər şeyi Allaha bağlayırlar. O çox Əhməd Necad deyir, mən ortada oturmayım, orada İmam Zaman oturubdur. Bu molla deyir ki, İmam Zamanı vur kənara, İmam Peyğəmbəri bunları atın geçsin, bu deyir. Allahdan yapışın. Deyir, Allah deyib ki, suyu toplayın, saxlayın, zəxiri eləyin. Hər və ona görə də hər kəs və deyir, Urmiye gölünə etiraz edənlər Qurandakı yazılara qulaq asmırlar. Mən bilmirəm. Sizdən mən sual soruşum, millət. Bəlkə biz bu qədər bisavadıq, bəlkə biz yanlış Quran oxumuşuq. Mən bilmirəm Quranın harasında yazıb da Urmiye gölünü qurudun. Belə bir şey var. Bu ki, deyir, Quranın əleyhinə gedirsiniz. Quranda yazıb ki, Urmiye gölünü qurudun. Və ya gölləri qurudun, o biri yerdə su yığmaq üçün, o biri bir tərəfi abad eləmək üçün, o bir tərəfi xaraba qoyun. Belə bir şey yazıb, mən başa düşmürəm. Lütfən, telefonlarımızı mən açıq qoyuram. Sualım budur bugün. Telefonlarımız açıqdır. Millət. Dövlət hər tərəfli gəlib milləti allatmaqla məşğuldur. Bir tərəfdən hökmü ilahi gətirirlər. Deyirlər, Allah eləyibdir o gölün qurumasını. Çün yağış gəlmir. O biri tərəfdən deyirlər ki, Allah deyib ki, suyu yığın saxlayın. İndi hər kəs Urmiye gölünün qurumasına etiraz eləyir, qurumağına etiraz eləyir. Elə bir Allahın əleyhinə gedir. Deməli, Urmiye gölünün etirazına gedənlər Allaha etiraz eləyirlər. Bu, bir tərəfdən də bunu deyir. Üçüncü tərəfdən deyir ki, Quranda yazılara etiraz eləyirsiniz. Qurana etiraz edirsiniz. Bu da, yəni, dini baxımdan istəyir ora bir hoqqa qoya. İndi mənim sualım sizə budur.
Yani iki tane sual koyduk. Aya birinci sual. Bu rejim İslami rejimdi ya yok? Bu birinci sualdı. Birinci verilişimize aitti. İkinci verilişimize, ikinci sualımıza sualımız da budur ki. İran rejimi görürsüz her bir bahane ile Urmiye Gölü'nün qurumasını əzmlidir. Yani artık da %100 bellidir ki, bunlar gölü qurutmak istəyirlər. Çünkü deyib %85 bize ait değil. Deyəcəklər ki, bize ait değil ki, yağış gelsin, su dolsun da. Yağış, suyu da özleri kəsiblər qaban. Yani rəsmən deyirlər, Urmiye Gölü qurumalıdır. Azərbaycanı bunlar xaraba qoyub, köçürüb aparırlar Fars məntəqəsinə. Buna da mütməyin olun ki, heç bir şübhəz olmasın. İndi sual budur. Nə etmək lazım? Keçmişdə də bu sualı soruşmuşuq iki dəfə. Bu üçüncü dəfədir. Millət, siz deyin görək, biz bir Türk milləti olaraq, Azərbaycan milləti olaraq Urmiya gölünün qurumasının qarşısında biz nə iş görməliyik? Sizdən eşidək. Buyurun, telefonlarımızı azad. Sizdən də eşidək. Bir-bir bağışlayın. Bir-bir qəbul deyirik. Tehrandan, Təbrizdən bağışlayın. Mehdi, buyurun. Alo. Bəli, buyurun lütfən. Alo, salamu aleykum. Salamlar bizdən, buyurun lütfən. Səs gəlir. Səsiz yaxşı gəlir, buyurun lütfən. Alo, halınız yaxşıdır, yorulmayan. Çox sağ olun, buyurun lütfən. Salamu aleykum, yorulmayan. Salamlar. Aa, ben Mehdiyim, Təbrizdən zəhv vermişim. Təbrizdən, o televizyonun səsini azaldın lütfən. Telefonla danışın, ya, sonra televizyondan qulaq asarsınız. Buyurun. Yaxdı, yaxdı. Ahmet Bey, yorulmayasınız. Çok sağ olun. Teşekkür ederim. Buyurun. Rahat edin. Ben namazdan teşekkür ederim. Bəli. Bir de istedim diyeyim ki... Alo. Bəli, buyurun. İndi biz burada tezahürata çıkanmırıq. Ahmet Bey. Xiyabanlar doludur məmurla. Diyor. Aslan her yere məmur doldurublar. Eysa deliyemmirik. Mən özüm sərbazam, xidmət edirim. Alo. Alo. Bəli, bəli, buyurun. Mən sərbazam xidmət edirəm bu rejimə. Bu rejimdən də az dərəm. Bəli. İstəyidim, biləm, görəm. Alo. Bəli, bəli, eşidirəm. Təşəkkür edir. Yaxşı gəlir. Bu Urmiyanın cəryanı nədir həll olacaqdır? Bəli. Sual soruşuruz ki, Urmiya həll olacaq ya yox. Təşəkkür edirəm, sağ olun. Mən indi... Bəli. Ayrı bir sözünüz varsa buyurun. Yoxdur. Amerikadan buyurun lütfən Məcid bəy. Əhməd bəy. Bəli, buyurun lütfən. Salamın eləsin, yorulmayasın. Salamlar. Təşəkkür. Mən o mallah hər kimdir, onun saytında oxudum. Bəli. Doğrudan ki, o məni vağən dəlilədi. Yəni bu, Məmməd Əlinin şeyi. 30 milyon bəli. Adam Azərbaycanlını bilməm nə hesab eləyirik. Bilməm nə hesab eləyirik. Axı səddi Allah vurubdi, ya bəşər vurubdi. Bunu cəhb bir nəfər düşünməli ola. Əgər bunu düşünməli olmasa, bunlar hər zada bir dənə fitvalara vardı. O, nəzər istəyirəm ki, bunu deyəm. Bütün mallar nəmləsə nəfərlə gəlmiş, İddia yürürlər üstünə, deyirlər ki, malla deyir ki, səlavat sövgünə itlər qeydərlər. Görür ki, baba, itlər çox yeyin gəldilər, hətta üstünlə bulağa budurlar. Deyir ki, səlavat işləmədi, doldaşaq. İndi də bizim cəriyanımız budur. Bunlar bizə səlavatla istəyirlər iş görələr. Biz gəlir dolaq daşaq. İndi bizim millətimiz gələk bunu anlamış. Ola ki, bax, siz bu təsvirləri burada görsədirsiniz, bu təsvirlə qəşətlərə nişan verir ki, sabah fadə nə böyükdür. Qadır bax, yadıbdır, duzun üstündə, o dünən siracın, o Urmiyyə gölün üstündə qəşətlərə üzüldü, bu cəmaat ondan istifadə eləyirdi. Günlə hirsət qalmayıb orada. Günlə bizə
bu qulaq tüklü mallalar gəliblər bizim cəmaatımıza təklif roşan elirlər. Deyirlər ki, siz Allahın əleyhinə durmuşsuz ayağa. Biz Allahın əleyhinə durmamışıq ki, biz o səddər ki, siz vurmuşsuz, malla qeydəş. O səddər ki, siz vurmuşsuz, biz onun əleyhinə durmuşuq ayağa. Bizim Allahın əmçimiz yoxdur. Allah da bizi söhür, biz də Allaha söhürük. Əslən, bizim heç müşkülümüz Allahımızla yoxdur. Mütləqən bizim Allahımızla müşkülümüz yoxdur. Sizsiz ki, bizi Allaha istisiz düşmən eləyəsiniz. Bəli, biz Allahla da düşmən olmayacaq. Biz Allah öz Allahımız ki, nədir varı deyil, ocu saxlayacaq, onu da söhəcəyik və onun qabağında da gedəcəyik. Bəli, bizim səddərimizi açın. Bunun bu səddər gələ açılır. Bu səddər açılmayınca o göz dolmayacaqdır. İndi bizim millətimiz gəhmini düşünməli olar ki, yox deyil, mən filan malla gəldi, filan sözü dedi, filan peyqəmbər gəldi, filan sözü dedi. Bu cümlə peyqəmbər də, imam da çoxalıbdır, bilmirəm ki, neçədən olubdur. Qədim 12 dənə idi. Bir də itibdi. Yaxı 11 dənə idi. İndi də tərmələr atmışdın, ha, imam var, peyqəmbər var. Heç bilmirik biz hansının dalısına bıçaq. Təşəkkür edirəm, sağ olasınız, gözəl bəyəm. Sağ olun, təşəkkür edirəm. Ha, bir dünya məmnun. Sağ olun, sağ olun. Tehrandan, buyurun lütfən, üzr istəyirəm, Tehrandan olan səhv bizdən oldu, kəsildi. Çox-çox bağışlasın, bu bizim tərəfdən oldu. Ərbildən buyurun, Tehran gələcək, biz qəbul edəcəyik. Günaydın, Əhməd bəy. Günaydın, xoş gördük sizi. Sayın Əhməd bəy, hamılara, tamam Azərbaycanlılara, tamam türklərə, hər gedərdilər bu dünyada yaşayışı, tarzdan istəhliyim budur ki, gözəl yaşayışımız olar. Əhməd bəy, mən bir sıqqıla çox vəxtli tutmayım, hamı çox danışır. Ədirlərim, türk insanları, mübarizləri, halva-halva deməklə ağız şeyin olmaz. Bu əvvəlidir. Yəni, startı vurmuşuq. Bizə bəhanə veriblər, özümüz bunu qandırasıq. Urmiya, gölü. Bizə bəhanə olub qalxaq ayağa. Bizim dərdimiz Urmiya göldə. Urmiya gölünün əvvəl doldurmaq olmaz. Qalxaq gəyə. Bir ədəb bir söz var, dəməz, sayın əvvəlsə, mən üzüksəm. Deyir, eşkəm, ölmə alfabetində. Ağacdan qalxmasaq olmayacaq. Ya övdə iki yolu var, ötürək. Lete ötək başımıza. Ya qalxaq ayağa ölək. Bu Tunesdir, Misridir, Suriyadır, çoxlar zəhvürür, əməli var. Ön cavab bəyə bir ikisi də və zəhvürür, rəhbərimiz. Ağa qulağın hansının rəhbəri var? Rəhbər sən, mən, o, hamı rəhbər gözünə. İndi o zaman da bir dənə də kəfil tapaq özümüzə. İndi hamının əqli vardır, əqlilərim, hamının düşünəyi savadı vardır. Da indi o zaman da təqlid eləyək ki, təqlid izni mənim aləmimdə batildir. Mənimki əqlim işləyici. Mən ki, balıqəm, mən ki, 15 ili İslam şəriəti qorsuz, təbizləsənəm, olay ki, dini yaxşıbdır, dinlə, təhsəmlə, əl-təhmisiz. Ya din, ya demokrasi, ya Quran, ya da ki, özümüz Azərbaycanı dirilmək, suğu doldurmaq oya, doğu digərində ağlayaq. Olur, məyə ağlamanın da oya dolar, məyə qan, biz qanla doldurmayacaq, biz oyanı suyla doldurmayacaq, əvvəl tarihin lütfüylə. Nə gövdən yağış yağar, nə yeydən bitə, yenə də olduradıyıq. Bunun yolu vardır, Azərbaycan milləti. Axı, həyə bir zəvuru əhməd var, mən çox üzrəyəm. Adamın biraz qıdırı gələn yerdir. Bizim millətimiz, qoy deyim, tohun olmasın. Quduya baxıb arpa qiyməti verməyən millət. Bu siyasi çözdür, bu tulquşudur babının. Əhməd var, məndən bu qədər. Bu millətə sən qandır cinanda. Nə rəhbər istəyir, axı nə rəhbəridir. İndi rəhbər zamanıdır. Rəhbəri 57 gördük, biz müamilə elədik, təqo təbrizlərdir, da istəmir müamilə eləyək. Bu müamilə sabahlamada bu oncələ başımıza. Millət gəl, özü istəyək. Hansı gün istəsə, bismillah, təbii qoyadı, istəyəti qoyacaq. Yaşasın Azərbaycan, yaşasın bu günah sevimiz. Məndən bu qədər, Əhməd bəy. Təşəkkür edirəm, sağ olun. Tehrandan buyurun lütfən, Tehrandan buyurun. Alo. Əli bəy, buyurun lütfən. Hər vaxtınız xeyir olsun, Əhməd bəy. Cavad bəyə və Cünaz, bu Azərbaycanın milli televiziyonun, birinci olan televiziyonun işləyənlərinə, rəhmət çəkənlərinə, hamısının əllərindən öpürəm, yorulmayasam deyirəm. Çünki bizim bundan sonra dünyanı görməyə vəndirəmiz yoxdur. Bu Azərbaycanın tək olan ümididir.
Ərz edeyim, mamın xidmətinə sualları ki, məsələdiniz, buyurduz, bunlar mənim əvvəli yadımdan çıxdı, amma ikinci yadımdadır. Birincisi bu ilki, bu rejimi İslamı görürsünüz, yoxsa bu rejimdən, İslamla bu rejimin arasında çox fərqi var. Yəni, bu rejim İslamı deyə deyil. Bəli, bəli. Çünki mən, bilirsiniz, doğrudan da, bəli. Əgər bu İslamdırsa, doğrudan, bəli. Əgər həqiqətən bu rejim İslamı olsa, mən fikirəm ki, biz yalan şeylərə inanmışmışıq. Çünki bu rejim ancaq oğurluq, saxtakarlıq, təcavüz, adam öldürmə, bu İslam belə, o, bu nətər bir dindir axı? Buyurun. Bəli. Təəssüflərdən özür deyib. Bir məsələmiz var bizim məhəldə, elə Azərbaycanda deyərlər, bir çiçəkət qudaydı, çox zülm elədi, çox sizəm elədi. Dörə döndü, zaman gəldi, bu ara adam gəldi, bunun yerinə kətxud oldu, bunu çıxartdılar. Bunu çıxartdılar, bu çıxıb gedəndə dedi, baba, mən peşar qala bilmirəm. Dedilər ki, qob, nəyə? Dedi, baba, bu kəndin dəyərmanın verin mənə, qoy mən oturum orada. Dedilər, sən orada neynəsən? Dedi, orada oturan deyərəm, səndarma səndar. Bu rejim, Əhməd bəy, ya əvvəl bu ideoloji İslami, yəni İslam dediyim bir şey, bir yerdə nöqtə qoymayıb qabağında. Ki, deyəsən, ağa, durub nəql eləyəsən, deyəsən, ağa, bu İslam, yəni bu. İslamda səngsar var, elə səngsar ittifaq düşən yerdə bəxşiş var. O bəxşiş ittifaq düşən yerdə təcdid mücazat var. Yəni, bunların hamısı burada var. O kəs ki, durub deyə bilər, mən İslamı beləncilik, bədresilib, nəql eləyib, şəffaf bir şey qoya bilərəm, elə bir retanənin ixtiyarında, məncə o yalan deyir. İslam bir dənə öz dilimiz alabi dindir. Hər nə mənəsi var. Sitəmi bunların hamısından çoxdur. Eyni siz buyurduğunuz kimi. İlləti də budur ki, qanun bir kəlmədir. Qanunun üstünə iki nöqtə qoysan, onlar ayrı bir cümlə. Qanun bir nənədir. Qanuna əgər yanından bəxşiş versin də qanundan çıxıbsan. Yox, qanundan izafə də geçsin, qanundan çıxıbsan. Bu şey İslamda bu formuldur. İslamda rəayət olmayıbdır mütəəssifanə. Əgər İslam-ı sədr İslamda da olsa, indi bunlar qarət olubdur. O əvvəl mövzudakı məsələdir. Bu İslamın, bu dinin İrandakı bugünkü İslamın rəhbərlərinin aididir. Mərdimə istəyirəm, Azərbaycanın millətinə, öz millətimə istəyirəm, ərz edəyəm ki, qorxmayın, baba, bu rejim, bu rəhbər sizi axırı azıq ilə çıxıb getməz. Elə bir dərmançını da qabul edər. Yəni, deyəcəz, qalamırıq səni. Qal burada dərmançı ol, yenə qalar. Qorxmayın, durun ərəqə. Bir, ikimincisi, bütün aydınlardan xayiş edirəm, başını soxmayın bu risalələrə. Bu risalələri bir nəfər sizdən çox savadsız adamlar yazıbdır. Risalələr ki, mərciyə təqlid deyil, Ayi Nuriyyə Həmədani yazıbdır. Bunlara baxmayın lütfən, lütfən bunları xanavadələrinizə aparmayın. Bunları sizdən çox dərəcədə aşağı, çox mərtəbədə aşağı zavadsız adam yazıbdır. Bunlarda eyni istismardır. İkimincisi, ki bu mövzuyət İslamı dərz elədim, ikimincisi mərdim gərəkliyiniyə. Cavab vay, bu televizyonun işləməyə, mən çoxlar demişəm, işləməyə yeri çoxdur. Bu qərnamənin indi bilmirəm, mərdüm gərək yardım eləyə, mən bilmirəm, müşkül hardadır. Bu televizyonun bu diri, canlı qərnaməsini gərək çoxaldasın. O qədər çoxaldasız bu, inni əfimin içində, Azərbaycanların içində bu yayılıbdır. O qədər çoxala, o qədər fərhəngi işləyə ki, bu mərdümün kültürünü gətirə yuxarı. Mərdüm o zatdan çıxar. İnana ki, baba, bu təddin üstündə milyardlar pul xəşləməyiblər ki, indi açalıq gələ gölə. Bunu işləyiblər, xəşləyiblər ki, gölü qurudala. Hər kəs bunu bavar eləmir, onun əqlində işqal vardır. Gətirib milyardlar xərc qoyublar, orada suyun qabağını boğublar. İndi sən deyəsən, müftəsinə yavaş qoyacaqsın, məcər bu olan bir şeydir, əgər qərardır gələn, ya bağlayırdılar. Əhməd bəy, hər kəs bunu düşünmür, bunu bilə bilmir, əslən onun müşkülü var o adamın. Bir, bu bizə, burada deyə bilirəm, burada mən özüm olaraq seçki eləyə bilirəm Allaha ki, bu Allahın işidir. Bunlar deyədilər, bu gölü qurutdular. Ümid ki, bu gölün qurumağı ilə biz də bunların rişələrini qurudaq. Bunlar gedib su açmayacaqlar. Və biz də vətənimizi, torpağımızı, ana yurdumuzu buraxmayacaq. Olmalısa, hər kəs ölünə, əlinə bir deylam götürüb gedib tətləri, qırmağa, dağıtmağa bu işi görəcəyik. Yəni, Farsın ürəyində o arzu qalacaq ki, Azərbaycan xarabiya dönə və Fars ora gedə köç eləyib, təzərindən orada özünə həyat və yaşayış mərkəzi düzəldə. Bunu kürdünən Fars gərək qəbirə apararlar. Bunu Azərbaycanın millətindən bağlıdır, asılıdır.
Bir, ikinci cavab bəy, mən xəttat ranlardan üzr istəyirəm. 1357-də ki, inqilab oldu, bu Şum inqilab ittifak düşdü. Əldə edəyim alımı xidmətinə, İranın, bu İran adlı zindanın içində olan millətlərin 30 milyon cəmiyyətidir. İndi iki bərabəri keçibdir. Azərbaycanın milləti qədəm bə qədəm, qarış bə qarış, attım bə attım yerləriz puldur. İstəyirlə duzdağa döndərib sizi oradan köçürdələr, avar eləyələr, Əfqanlara baxın, İranda apardığınız işlətkiz Əfqanlara baxın, özünə gəlin, görün nə inəməlisiniz. Hər kəs bunun üstündə bir dərzə fikirləsə, başa düşər ki, nə inəməlidir. O adamın da ki, vətəni yoxdur, rişəsi yoxdur, o bir göbələkdir yerdən qozanıbdır, özlə pis yerdə göğəribdir. Onu yer götürər, bir anı da aparır, oranı da aparır. O adamın ki, vətəni vardır, danışmağa sözü vardır. Mən nə bu qədər əhmət bə təşəkkür edirəm. Mən də təşəkkür edirəm, sağ olun. Telefonlarımızda Mərənddən Nasir bəy alaq, sonra İngiltəriyə. İngiltəriyə çatanda biz içəridən də telefon qəbul edərik. Buyurun Mərənddən. Alo. Bəli, buyurun lütfən. Salam, yorum yazam əzəm. Salamlar, xoş gördük. Sağ olasınız, arız yaxşıdır. Təşəkkürlər. Ərzəsiniz buradakı dəryasının qurumağı, bunlar öz əlindədir. Bunda bunlar istəmirlər əqəbnişinlik eləyir. Yəni bir qədəm dalıya durur millətin qabağında. Bilirlər ki, bir qədəm millətin qabağında dalı tutsalar, o birisi xasələr milləti mütəlifatı dalbadalar gələcək qabağa. Bunlar istəsələr səddilə atırlar, dəriyə dolar. Bunlar istəyirlər əvvəldə arazdan su gətirirlər, sonra gördülər ki, hər iqdam eləyirlər dəryanın dolmağına, millətin qabağında əqəbnişinlik eləyiblər. Ona görə bunların hamısı hava söhbətdir. Biz gələk duraq, etirazlarımıza idamə verək. Sağ olasınız, məndən bu qədər. Çox təşəkkür edirəm, sağ olun. İngiltərədən telefon qəbul edirik, sonra indi içəridən gələn telefonları yenə də qəbul edək. Buyurun, telefonlarımız yenə açıqdır. İngiltərədən buyurun. Yorulun müəssis Sayın Obalı bəy. Çox sağ olun, buyurun. Səlam deyirəm, hörmətli başuca millətimizə, güneydə mübarizə aparan tamam iyidlərimizə. Sizin söhbətlərinizə qatılmadan qabaq icazə verin. Bu imam Allahla imam məsələsində bir mən fikrimi deyim əvvəlcə, sonra Uğriyyə məsələsinə qatışacağım icazəsindən. Hörmətli Obalı bəy. Allah məsələsini ki, buyurursunuz ki, bunu Allah eləyibdir, ya Peyğəmbər eləyibdir, ya bəndə eləyibdir. Məsələ nədir? Bunlar deyirlər, Allah eləyibdir. Bunlar düz deyirlər, Allah eləyibdir. Allah da kimdir? Allah da həmən Allahdır ki, oturub Tehranda, cəmağında deyir, Allahın nümayəndəsiyəm. Bir adam ki, Allahın nümayəndəsidir, yəni Allahla sıxı irtibatı var da. Allahla sıxı irtibatı olanın da elə bir günləri müşkülü, o millətin müşkülərini olsa Allahın nümayəndəsinə gedər. Bir günləri də biz Allahdan deyəndə Allah eləyibdir, yapışıb, millət yapışıb Xamenəyinin yaxasından deyir, sən eləmsən. Sən eləmsən, sən də düzətməlisən. Allah, sən özün deyirsən, mən Allahım. Buradaq bunlar dünənidir, silah günüdür. Əlbəttə İmam Xumeyniyin elə bəqoğlu özləri öz kitabından yazır ki, Mildər məqamı vilayət millət manəndi qusəfəndani əst. Vilayət məqamında məhzərində millət qoyun quzu kimindir ki, hər zaman çobana ehtiyacı var. Bu Xumeyninin sözü. Keçən həftə ya bu cümə günü günə misbah yazdım, bu tikrarı sözləri günə həmən Xumeyninin sözün günə tikrar elədi, deyirdi, nə millətdir, nə millət söhbət edirsiniz. Allah ilə vilayəti mütləqi fərq etdi. İkisinin ortasında millət batildir, millət quzu kimin qoturub qulaq asmalıdır. Mən indi istəyirəm buna, millətə bunu deyəm, ayılmış millətimizə, savadlı millətimizə, düşünən millətimizə. Əgər qərar belədir ki, bunlar Allahdırlar və Allahın nümayəndələridirlər. Siz də bəndə olaraq, Allahın bəndəsi olaraq Allahın yaxasından yapışmalısınız. Çünki Allah, əsl Allah gözə görünməyəndir. Vəli nümayəndəsi ələndə ölürlər. 1 metr səkkəli var, 7-8 metr əbası. Gözəl tutub yaxasından yapışma olar bu nümayəndənin. Pəs bunlardandır, bunlar özləridir ki, bu müsibəti gətiriblər millətin başına. Və zimdən Sani Obalı bəy, icazə verin, məsələni bir taza tərəfdən mən idamə verin bəhsə. İndi Güney Azərbaycanda millətin durumu bir boşqa atom, necə deyərlər, atom boşqası ya benzin boşqası ya barut boşqasına bənzir. Tüm millətin o səhnədə olduğu və elə bir belə tutuluq
oğullarımız çizimlərdədirlər. Bunlar hamısı bunu nişan verir ki, Azərbaycan bəqoğlu rəhmətlik Səttarxan daş qazanın qızan vəxtidir və qızıbdır, qeynəmağa düşür və ona görə bu vəhşətdə bu istibdatçıların, istimadçıların düşüb canına ki, əgər bu millət qaxsayağa bundan başarmaq olmayacaq, düşüb bu milləti yığışdırmağa, millətin evlatlarını yığışdırmağa zindanlardan. Amma bu millətin boynunda hansı təklif var, hansı məsuliyyət var ki, bu Allah nümayəndələrinin müqabilindəki deyirlər biz Allahın nümayəndəsi yox, qalxıb ayağa öz təkliflərini müşəxəs eləməlidirlər. Amma bizim öz millətçilərimizin içində, öz millətimizin içində, öz etiraz eləyən millətimizin və əktiv insanlarımızın içində, xüsusən o media sahibləri, sitə sahiblərinin içində ən böyük məsuliyyət gedir bunların müqabilində. Əvvələdən ki, təşkilatlar eyb eləlik ki, bu millətin güneydə qalxan üsyanda olan millətin müqabilində qalxıb öz vəzifələrin, milli vəzifələrin nərədən ki, əda eləcəblə eləməyiblə. Bu bir vaqiyyətdir ki, bunun üstündən heç kəs keçə bilməz. Hər hansı təşkilatda iddia edir ki, mən eləmişəm. Mən əlimdən gələn qədər eləmişəm Azərbaycan məsələsin. Bu məsələni yalan deyir məncə. Heç zaman belə olmayıbdır. Çünki gözünün qabağında, hamının gözünün qabağındadır ki, Güney Azərbaycanda bir belə millət zindan alır boynuna, şikəncən alır boynuna, amma bizim təşkilatlarımız elə hey söz deyirlər, gedirlər. Hələ birliğin bəlli deyir ki, elamiyyəsi nə zaman çıxacaq, ki, nə sözü nə zaman çıxacaq, ki, nə yeni bir bəyaniyyəsi nə zaman çıxacaq, ki, özləri bilir Allahları, ki, öz məsuliyyətləridir ki, gələk daşısınlar bunu. Amma bir də bu sitələr, ələl xüsus mənbəyənən bizim öyrənci sitəmiz. Ya bizim əsəm kullan təşkilatlarımız. Bəzən belə fikir gəlirlər ki, demokrasi deyəndə, yəni daşı götürb, külünü götürb bu kökündən. Öz kökünü qurut. Qardaşım, mən Günaz TV-də deyirəm bu sözü və özümün küt bülürəm deyirəm. Həm Günaz TV-ni, həm öyrəncini. Gəlib öyrəndi saytında mən baş çıxatmıram. Bu öyrəndi saytımız bizim bu millətin qan verən vəxtində, can verən vəxtində gətirib bəzi elə məqalələr qoyur ki, ora. And olsun Ömərə, Allahın, hər kəs nəyə inanılığına, adamın tükləri biz durur bədənində. Ki, pərvərdir ki, bu nədir, bu neynir, bunlar başın hansı qara qoyulayıblər. Hardan deyirlər, bunlar, hardan işləyirlər. Millətin nənə batısına yaman deyənlərin məqaləsi orada yazılır. Ya gəlirlər bir nəf ilə nəz eləyir. Dəqiqən bunu düz deyirəm, Əhməd bəy, bir məqalə vardı, məqalənin adı, gəlin yığışaqla bir yumruq olaq, bir dümrük olaq, bilmirəm, beləmsi bir söz. Gətirib Abbaslı sahanı bəy, öz anonim adına, bəlli də. Gətirin o da Abbaslı sahanı bəy, tüm bürür ki, Abbaslı sahanı bəyin adına toxunmaq olmaz. Güney Azərbaycanda toxunan bir millətlə tərəf olar. Gəlir əvvəlcən qozu, sonra götürür buraya yerə. Film oyunu, gəlib Abbaslı sahanı bəyə əqlaniyyət bəhsi qoyur ki, bunu mən Günal TV-nin də qusurlarından bir dana bilirəm ki, Günal TV gəyət bu əqlaniyyət ələl xüsus Abbaslı sahanı bəyə bu gözəl böyük sözün, tarixi sözünün üstündə çox işləyəydi və çox işləyə, gəlib onu bəhs edəyə qoya birlikdə nadanların və düşmənlərin özlərini və qolu türki sifət düşməndilə gəlib dost kimin girib millətin arasında onların əli açılsınlar. Gəlib günləri öyrəndi saydımdan mən bunu dəyət bilirəm. Gələ millətin gözünün qabağında millət orada candır. Bunlar gətirib bu da elə məqalələr yayırlar ki, deyirəm pərvərdigar, bu nədir? Bunun fikirləri. Belə də demokrasi olar, belə də bir qaçarış olar. Sən gələsən məzlum millətin ki, qalxıb ayağa zindanlar doludur Azərbaycan türkü ilə. Gəlib orada onların nənə batısına yaman deyənin məqaləsi oradadır. Əhməd bəy, bunları mən sənəd ilə deyirəm. Anam səsini də deyirəm bu sözlərin. Əsən sənətli sözlər deyirəm mən. Müntəhab bunu mən bir qərdəş olaraq, çiçik qərdəş olaraq öyrəndi saytımızdan bu Günal TV-nin təvəssütü ilə xahiş edirəm çox diqqətli olsunlar yazılarına, məqalələrinə. Tüm millət diqqətlidir. Millət heç zaman unutmayacaqdır bu səhnələri, bu ləhzələri. Ki millətin içində nələr gedir. Urmiyyə məsələsi üçün bizim bir dana çıxışımız vardı. Bu zalim numa özlərin Allah nişan verənlərin müqabilində. Qollarımızı tırmalayıb Quran deyən hübbül vətən. Quranı vuracaq bir qoltuğumuza. Silah əlimizdə ya əlimizdən gələn zorla bu istibdadla, bu istemarla çırpışmalıyıq, savaşmalıyıq. Həmən o Quranı istəsə bir adamın doğudan doğrusu ürəkdən o sevgisi olsa Qurana. O Qurandan ötürü Azərbaycandan gündə 1000 dəfə ölməlidir Azərbaycan üçün. Gündə 1000 dəfə canından geçməlidir. Belə də bir zülm olar. O Quranın hansı ayəsində yazıbdır ki, mən gətirəcəm bir dənə farsi eləyəcəm sənə nümayəndə özümə. Verəcəm sənə onun əlinə, o bura sənin təpəndən. Çay sənin, dağ sənin,
sel sənin, toprak sənin, göl sənin, hamısını alıb ixtiyarına qurudur, nəfəs çəksən bu təpəndən, nəfəs çəksən deyir Allahla düşmənsən. Bəq oğlu bizim dostlarımız çox gözəl dedi, mənim Allahla nə müşkülüm var, sənsən ki girmirsən, şeytan girmirsən, Allahla bəndə arasında fitnə salmısan, arada olan Allahın da adın batırmısan. Bir dənə quru Allahın adı qalmışdı millətə, onu da vırdız batırdız. Millət görək bunları yetişə, qalxa ayağa, deyə ya ölürüm, ya dirilim. Çünki orqan döşəkdə sarala sarala ölmaqdan. Necə deyim axı, belə adam başın yerə tükə-tükə ölmaqdan. Yaxşısı odur ki, xiyalanda vətəni, əyağı qoyduğun o toprağın üstünə, o toprağı şəyağı qoyusun üstünə. Onu özünün ki, bilib deyəsən, bu toprağ olmasaydım, mən də yoxudum. O topraqdan ötür, canından gündə min dəfə keçəsən, keçməsək o vətən bizə vətən olmayacaq. O vətəni biz qorumalıyıq, o vətəni bizim millətimiz qorumalıdır. Etirazsız, təzahürazsız, üsyansız, inqilabsız bu iş olmayacaq. Hər nə qədər ki, bizim mədəni fəallarımız da bəqoğlu öz sahələrində, elmi sahələrdə çox düzgün fəaliyyət edirlər. Hamısının tərdiyə layiq bəqoğlu əməlləri vardır, amma millətin yolun önündə heç nə yoxdur. Bir dana üsyan, tüm milləti elə günə qoymayıb ki, millət gəlsin, danışsın. Gəlir, o yaşlılıqda gəlib, nədir, ustad Həsəni, Həsən Dəmirçini götürür, aparır ki, sənin sözün təsir qoyub millətə. Bəmən bu millət, o kişi bu millətin axı övladıdır, bəq onun sözü İsrailiyə, Yahudiyə təsir qoyacaq sənin nəzərində. Onun sözü ilə Təbrizliyə təsir qoyacaq, Ədəbiliyə təsir qoyacaq, deyil fitnə gəl. Çünki o bu millətin evladıdır, o istəmir kökü bu millətin dağılsın. O istəmir nənə batısı sərgərdən düşsün, falsın, xiyabanlarında düşsün dilənmağa, sabahları düşsün dilənmağa, büyünləri öz toprağında vırsız, vay ondadır ki, Azərbaycanlı öz toprağın qutara gedə bunların toprağına. Ondadır ki, da Azərbaycanlıya Allah deyən cəhənnəm müştülük olacaq. Allah Quran deyən cəhənnəm müştülük olacaq millətə. Ki, cəhənnəmdə gündə min dəfə yanasan, Farsın qapısında bir dəqiqə əyilməyəsən, Farsın küçələrində bir dəqiqə əli vaşməyəsən, sızıldamayəsən, deməyəsən ki, məmləkətimi duz apardı, məmləkətimi sən apardı, mən gəlmişəm sənə əyiləm. Bax, bu iş inşallah olmayacaq bizim millətə. Millət ayılıb, qalxıb ayağa, fəqət özə öz səsin dünyaya yetirməlidir. Özə öz haqqın almalıdır. Özə öz haqqın almasa, heç nəriz eləyim Amerika, Rusiya, dünya yığışa, dünyanın nə vergin adı Azərbaycan haradır? Dünyanın dünya hamısı mənfəət axtarır özünə. Azərbaycanlı, sənin nə mənfəətin sənin milli varlığındadır. İndi ki, bugünkü gündə Azərbaycanlı ya aç, gözü açıq, başı uca durub öz milli mənfəətlərin qorumalı, öz milli toprağın qorumalıdır, ya gözün yumub peysərin salıb aşağıya, deyəcək farsa, deyəcək sal peysərimdən. Sən nə desən mən oyam. İki yoldan artıq yoxumuzdur önümüzdə. Ya ölüm, ya dirim. Yaşasın Azərbaycan, sağ olsun Gülant TV. Çox təşəkkür edirəm. Sağ ol, sağ olun. Biz, bəli, güneydən, binaptan yağmur. Buyurun lütfən, binaptan yağmur. Eşidirik sizi. Alo, salam. Salamlar. Alo. Buyurun, salam, Əhmət bəy. Salam, buyurun lütfən. Yorum nəsiniz? Təşəkkür edirəm. Sağ olun, sağ olun. Əhməd bəy, mənim bir dənə pişnadım vardı millət xalqımıza. Buyurun lütfən. Bu, mənim nəzərimə budur ki, biz ki, məsələn, hər yanda şəhərlərin heç birinə çıxa bilmirik, ya məsələn, qorxurlar hələ nəmin olur. Mənim nəzərimə bir gün, bir müşəxəs günü məsələn, oradan birləşdiyəsiniz ki, bizim deyik, bayramımız qırmızıdır, düzdür? Bəli. Yox. Hələ eləyə bilək, bir əl cəhətdə çağırız, qırmızı rəhdə. Onda da, məsələn, gətsin, hər öz üyək sözüm. Bir də, məsələn, desin ki, bavəri, məsələn, türküsü inamdır. Ya, məsələn, bir dənə kəlmə ki, başarı, məsələn, farsı kəlmə ki, ki, bizim türkü dilimizə, onu yazsın. Bir günlükdə, məsələn, o günü ki, məsələn, demiş ki, şəlmə günü 5-də. Rafimayı eləyə bilməyik, hər bir dənə çağız əlində ki, bunu eləyə bilək, türküsün xiyabana, ya postaya salsınlar. Ya mədəsədə şahatda, məsələn, o bilgiyə verirlər, məsələn, mən kişinatdan salarlar. Ola, o qəd bu işlər gəhək öyrünün, nə ki, bula özləyə düşünür ki, baba, mərdumun istəyi ayı bizatdır. Ya urmaya gömünə xatir, ya məsələn, dilinə xatir. Bu xatir, məsələn, bu qırmızı bayrağına bu nişandır, məsələn, ki, biz etiraz edirik. Hala, məsələn, binatda, ya mərada, hər yanda da, hər kəs ki, eləyə bilir. O gün ki, oyda birləş deyə bilsiniz. Məsələn, birləşdiyincə,
Nişanlə günü çıxacaq, məsələn, bu işi güvəziblər. O anda oydan birləşir ki, məsələn, bu işə cəqi xati, bu iş olunur. Bunu özlə düşünürlər ki, nəqət adam bu işə cəqi çıxıbdır, məsələn, xiyabanda bu tədarat eləməsə çağızır ki, tökücəyə, həyə, məsələn, qırmızı rəngində, ya, məsələn, postun dərcələrini salıq həyyana, bu özü düşünürlər ki, bilələrinə, biz istəyəmiz nə mənədir? Məndən bu qədər yaşasın Azərbaycan. Çox təşəkkür edirəm, sağ olun sizi də. Biz, bəli, qayıdaq telefonlarımızı Güneydən Səid bəy. Buyurun, lütfən. Salamun aleykum. Salam, xoş gördük sizi. Yorulmayasın, Obalı bəy. Sağ olun, xoş gördük. Bu televizyonun hörmətli tamaşaçılarını da salam ərz edirəm. Bugünkü məsələyə görə istədim, mən də öz nəzərimi deyəm ki, bu illər yağış o qədər yağdı ki, bahardan millət heç istifadə eləyəmədi. Yəni, bir çölə çıxdın, geçdin bir dolanmağa filana. Bahar o qədər yağdı ki, yetirdi millətləri yaya. Odur ki, bunlar ki, deyilə yağış yağmayıb. Burada şərait bir cürdür ki, hər zat dövlətin ixtiyarında, rəsanələr inhisarında və danışıqlar gərək o dövlətin siyasət mehvəri dövrəsində dolana, qeyrəz o danışıla bilməz. Hər kəs siz gətirirlər, heç səddərdən söhbət eləmir, bu sədəmi ki, bu səddər vurub, ya Urmi gölünün doldurması ki, körpü əvəzinə, vurulmaq əvəzinə gətirirlər, oranı doldurdular. Onlardan danışmır ki, bunlar özləri qurudub. Təbiəti məhkum eləyirlər və milləti Allah ilə istəyirlər tərəf eləsinlər ki, siz əgər desəz ki, Urmi gölü niyə quruyur, siz Allah ilə tərəf olmalısınız ki, onda cürmü, özünüz bilirsiniz də, Allah'a etiraz eləmanın cürmü, nə mənədir burada bu şəraitdə? Odur ki, bunlar dedikləri bütün dövlətin siyasət mehvəridir. Yəni, hər kəsi gətirirlər, ondan qeyri danışanmaz, dövlətin də siyasəti büyünləri budur ki, Urmi gölü təhdəyik, Qubabəç qələsin uçurduq, dağıdıq, məhv eləmaq, ondan sonra Ərç qalasın Təbrizdə nabud eləmaq, indi də idaməsində Urmi gölün gətirib bu şəraitə salır ki, bu məntəqəni əslən məhv eləmaq yəni siyasəti gedir. Odur ki, bunların nəzəri onu qurudub məhv eləməkdir, o səddərlə filanlarla ki, onlardan da söhbət eləmirlər, gətirilə təbiəti məhkum eləyirlər ki, millətin başına şirə bağlasınlar. Bu, yəni inanmalı bir söz deyil. Ondan sonra Obalı bəy, bu bir dənə bir misal verirəm. Deyir, bir nəfərin borcu var idi, bir nəfərə vermək ki, ölü yoxudur. Hər cür buna kələh gəlmişdi, hər cür yalan danışmışdı. Deyir, bir gün gördü ki, o borcunu istəyən gəlir geçsin. Yanında bir aftafa vardı, götdü, çölü bir suladı. Deyir, dedi ki, o borçlu gəldi, deyir, nə iş görürsən? Dedi, baba, sənə o borcu fikrən deyəm daha, elə sənə görə çalışıram. Deyir, nədir? Dedi, buranı istəyirəm, suluyam, burada tikan bitsin. Qoyun sürüləri gəlib keçəndə, günləri ilişdim bu tikanlara, onları mən gələm, yığam, aparam, orada əyrələ, rəhliyəm, fəştoxuyam, sənin borcu verəm. Bu bir güldü. Bu boş sahibi bir güldü, dedi ki, hə, gülərsən. Boş sahibi də nəyə gülürdü? Bunun həyasızlığına, utanmamazlığına. Dedin, hə, gülərsən, o qalıları ilə hər kəsə versən, gülər. İndi bunların nəinki siyasəti? Məh Azərbaycanı kullan məhv eləməkdir, Azərbaycanı, bu Azərbaycanlıları bu məntəqədən dağıtmaqdır, min cürə rəngə düşürlər, min cürə yalan söz danışırlar bu millətin, o bilməyənlərin toğlasına, binənlərin də ki, büyünləri zindanlarda özünüz bilirsiniz başlarını nə bəlalı gətirirlər. Odur ki, kullan siyasət bu millətin əleyhinə nabudluğuna gedir. Bu, yəni bunların indi deyirlə budcə geçdik millət, Kökülür xiyabanı, bu gəlir bir bahanə ilə, aha, bu da budcə geçdik, ondan sonra başlayırıq işə nə mənə. İndi bu müddətdə nə işlər görür? Deyir, fikirləşməyə qərar vermişik. Yəni, fikirləşməyə... Hələ inşallah 5-10 ildə fikirləşəcək da. Deyir ki, fikirləşməyə qərar vermişik. Yəni, biz oturub elə fikirləşəcəyik bu haqda, ona qərar vermişik. Bəli, odur ki, bunlar, o bəli, bəy, heç... Heç vaxt istəmirlər ki, yəni bu məntəqə abad olsun, bura indi 30 ildir bir dənə kərxana qoymayıblar, cavanlar gəlir, bütün məhv olur aradan gedir. Odur ki, biz bunlara ümid bağlamamalıyıq, bunlardan bizə xeyir olmayacaq, biz gərək öz yaramızı özümüz bağlayaq. Dünənləri mən orada Sarkozy, Fransanın rəis cümhuru gəlmişdi Azərbaycana. Onların qabağında o Azərbaycanın gözəl marşı çalındı. Məni ağlamaq baxdı. Dedim, bax bura, Ruzuqarın cəbrinə, şəraitinə bax ki, 9 milyon millət öz təlaşları ilə, çalışmaqları ilə, zamanın müvafiqəti ilə,
bir dənə dövlətlərin qurdular, hər zat ixtiyarları özlərinə, müqəddəratı öz əlində, öz millətləri, öz dövlətləri, 35 milyon millət hələ büyünləri məntəqəsinin nabud eləmağına görə dirəşir. Ondan sonra dilinin məhv olmağına görə heç dadı yoxdur. Ha bu məmləkətdə farsa nökərçilik eləməkdən sonra. Dil qədağan, sərvətlər qarət, şəhrlər xərab qalır, cəvanlarımız beşarcılıqdan muhtad olur. Dilləni gedir, çomaqçı gətirir Tehrandan, deyir, umadimin torşarı Adəm Konim. 35 milyon millət büyün farsın zülmünün, çomağının, təhqirinin, tohuninin, qarətinin altında məhv olmaq halındadır. Deyirəm, burada biz 35 milyon əksəriyyət bu şəraitdə yaşayır. Elhamdülillah, orada 9 milyon öz dövlətin qurdu, öz istiqlalına. Dedim Allah, bizi də inşallah bu şəraitdən, bu zəncirləri qolumuzdan, dilimizdən, özün millətimizin agahlığı ilə ayılıb, öz haqqını istəmaqla, öz haqqına əl tapmaqla bizi də qutar bu zülmüdən, bunların cinayətlərindən. Odur ki, biz öz yaramızı özümüz bağlayıq. Bu biz farsa heç vaxt inanmamalıyıq. Fars indi 30 ildir qanun yazıb 15-19 maddəsin ki, təbizi ustanı olmayacaq, təbizi milli olmayacaq, hüquqi şəhrivəndi veriləcək. Onu istəyənin bugün başına görə nə bəlalar gətirir. Biz bugün inana bildik ki, bugünlər gəlib bu deyir, mən budca geçdim, Urmiyanı düzəldəcəm, ondan sonra bu iqdam eləyəcəyik. Biz bunlara heç vaxt inanmamalıyıq və inanmamız da yəni o imkanı yoxdur olmaya. Bu indi gətirib görürsünüz, özün çəkir kənara Allahın əmrləri tərəf eləyir ki, siz əgər İstəyəsiniz, Urmi gölünün qurmağına etiraz eləyəsiniz, təbiət bunu qurudub, Allah qurudub, Allaha etiraz eləyirsiniz, o da o olan bir işdir. Odur ki, biz fəqət bizi qurtaran millətimizin ayılmağıdır, durub öz dövlətimizi qurmalıyıq, indi gətirir, bizə istəyirik, haqq istəyək deyir, təziyyə tələbsən. Bir dənə, iki dənə kəlmə ilə bizi çomaq eləyib başımıza döyür, təziyyə tələb yana mənə. Təziyyə yani bir dənə bir şeyi bir şeydən ayırmaq. Biz istəmirik ki, məntəqəmizi ayırıq, Azərbaycanı götürək, aparaq, qoyaq, məsələn, Qazi, Urupada yaşayaq. Biz istəyirik, nabab quldur həmsəyamız, cinayətkar həmsəyamız, uğru həmsəyamız, şəyyat həmsəyamızın zülmündən bir dənə cızıq çəkək öz həyətimizə, öz otduğumuz, öz yaşadığımız məntəqəmizə ki, mürid təərrüz, təcavüz qərar tapmayaq bu şəyyat həmsəyamızın əlindən. Biz istəmirik ki, bunu götürək aparaq olsun təziyə. Biz istəyirik ki, bu düşmənimiz ki, bizim qulağımızın dibində bizə təhdid eləyir, təcavüz eləyir məntəqəmizə, qarət eləyir, onun qabanılıq. Gətirir bu bir dənə, belə peştədə dəyməz lüğətinə bizə millətimizi istəyir kiristin ki, siz desəz ki, biz də insanıq burada təziyə tələb olarsa. Ya məsələn, pan türkiyiz, türklərin birliğini istəyən. Bəniyəv nədir olub ki, pan farsist mübahdir, həlaldir. Gedir Əfqanistandan, Tacikistandan 3-4 dənə farsı tapır, gətirir deyib, bizcə ittihad quraq. Bə nəzir olur, ona həlaldir. Bu türklərin bir arzusu ki, bir yerə yığılmaqdır, hələ onu da heç özün zəncirdən qutaranmır və o olur buna çomaq, buna olur məsələn bir dənə bir qeyri həram bir şey. Odur ki, bunlar bir para lüğətlərlə oynamaqla, vacələrlə oynamaqla yalan lüğət, yalan mənasız bir kəlmələrinin bizi isarətdə saxlayıb, qollarımızı, dilimizi zəncirdə saxlamaz deyirlər. Bəli. Ki, inşallah millətimiz ayılır, bu şəraitdən qurtulacaq, öz dövlətimizi qurmalıyıq, öz məntəqəmizə sahib olmalıyıq, məntəqəmizi farsın, cinayətkar farsların işğalından qurtarmalıyıq, öz dövlətimizi qurmalıyıq. Yaşayasız məndən bu qədər, sağ olun. Çox təşəkkür edirəm, çox sağ olun. Orxan bəy Urmiyədən, sonra Həsən Tehrandan qəbul edəcək. Orxan bəy, buyurun. Alo. Buyurun lütfən. Alo. Xoş gördük, buyurun. Rahmatda yoruma. Sağ olun, buyurun lütfən. Urmiyədən müzahimə olaram xüsusməsi. Buyurun lütfən. Əvvəldə yazıda salmaq istəyədim o e-maillərə, bizəmə baxın. Həli. Nəsə e-mail görmək cavabını almamışıq. Buyurun. Bir də bu sualın haqqında bunu demək istərdim ki, bunlar indi İslam'a istir, pənahəndə ola istir, Allaha pənahəndə ola istir, Qurana pənahəndə ola. Biz varın heç birini bilmərik. Bunlar bizim bir sözümüz var. Bizim milli hakimiyyətimizi verməlidirlər. Biz fəqət milli Azərbaycan dövlətini quracaq. İstirlər, xoşları gəlir, gəlsin, gəlmir, gəlməsin. Biz bu işi görəcəyik. Nəyə tamam olur olsun. Mən bu İslam dinləm Allahın düşmanı. Yəni Allahın da düşmanlığı olmalısa bizim istəyimiz budur. Bir də şey, Əhməd bəy, bunu demək istərdim ki, biz bu təzahüratlar, bu indi neçə cələsə ki, çıxdıq eşə, bu nəticələr almışıq, bunları bir vurgulamaq, bir araşdırmaq lazımdır.
İstədim sizdən xahiş edirəm ki, vəxt qoyasız. Bəli. Bu qruplar, bu təşkilatlar gələrlər burada öz sözlərini deyərlər, özlərinə yoldaş yığa bilərlər, sazman verə bilərlər, öz düşüncələrini deyə bilərlər, siyasi düşüncələrini. Bunlara həftədə heç olmasa bir 20 dəqiqə vəxt ayrılması da mümkün olsa, hər təşkilat gəlsin, öz sözünü desin, öz məramını desin, milləti başa salsın. Bəlkə bir 10 dənə fikir, bir dənə fikirdən yaxşı işlər. Əlbəttə, əlbəttə. Çox gözəl, çox təşəkkür. Bəli. Sağ olasınız. Çox sağ olun. Telefonlarımızı keçirin. Mənlə bu qədər. Bən, təşəkkür edirəm. Həsən bəy Tehrandan, buyurun lütfən. Bəli, buyurun. Salam. Salam, xoş gördük sizi. Axşamınız xeyir olsun, mən təsviriniz yoxum da elə bu cür zəyin vermişəm, təsviriniz əliniz qətdi. Təsvir qətdi, hansı sətirətdə? Elə hamısı qətdi, büyünləri hamısı qətdi. Naharəcəm vardı, nahardan sonra hamısını qət eləyiblər bu bir qeyrətdə yenə. Bəli, bəli. Hələ bilmirəm, mənim ki, sistemlərim qəvidir, modernidir, gərək məndə həmişə vardı, xəqdə yoxdur, büyün məndə yoxdur. Hələ bir iki kəlməyə bir olsun mən də danışım, mənə də sizi iki görmürəm, heç bilmirəm də bərnaməz nədir. Bərnamə budur ki, bu rejim ayır, İslami rejimdir ya yox. İkinci də bunlar deyiblər, elan eləyiblər ki, Urmiya gölünün 185-i qurması bizim məsələmizdə quraqlıqdır. Onunla qoyublar Allahın boyu. Hamısı bunların məsələsidir, Əməd bəy. Hamısı bunların məsələsidir. İslamı da bunlar, İslamı qondarmanı da biz istəmirik. Elə bizdən müsəlmanıq. Bunu ta öz müsəlmançılığımızı istəyirik. Bunlar hamısı yalan bir sözdür. Dəryanı bunlar qurudublar. Hamısının da nəqşəsi mənim əlimdə, hamısının da yeri mən bilirəm. Əgər bunlar iddiası olsa, mən mühəndis Nəzərzadə mənəm. Mənim qorxum yoxdur. Gəlsin nəqşəni götürüm, gedək ondan deyim, ağa, bu bura, bu bura, bu bura, bu da bura, sən qurudubsan. Bu qədər də bura xərc olunub deyib, bir şəhə buradan dəramət götürmüsən, 35 milyon, 40 milyon millətin haqqını danısan, hər nə mənə bura xərc eləyibsiniz, gəlin elə onun yarı pulunu mən verim, mən tək özüm verim. Götürün bunları, qoyun bu milləti azad eləyin bu bətbəxlikdən. Bu bir ikinci də biz istəmirik ki, əslən farsına nömrə eləyək. İstiqlaliyyət istəyirik. O dəryəni biz özümüz düzəldərik, biz özümüz bətbəxliklə onu düzəldib götürüb gətirik. İstəmirik, bax, sizi istəmirik. Çəkilin dalı, biz özümüz istiqlaliyyətimizi ələ gətirək. Axı, bəs siz topunun tüfənginə mənim istiqlaliyyətimi əlimdən alsan nədən xatirə? O zaman ki, cəngi doğumudur, pişə vərinin zamanı Farsla Rus əlimizdən aldı. Bu bizim bizim varımızı da, hökumətimizi siz əlimizdən aldınız. İndi də büyünləri bunu bizə verin. Qaytar məsəl zorla alacaq, ölümlə alacaq, qalımla alacaq, hər nə nəfilin olsa bunu alacaq. Sizin nə İslamınız özünüzün, biz sizin İslamınızı istəmirik. Çünki İslam radikaldir. Radikal İslam millətin dərdinə dəva eləməz. Radikal İslamda demokrasi olmaz. Radikal İslamda sərmayədar tapılmaz. Radikal İslamda sərmayədar da tapılsa, birdən bu da harihan məşayığı kimi tapılır. O da millətin dərdinə dəyməz. Millət neynir o sərmayədarı? Sərmayədar bu da ham mənəm ki, pulumu götürəm, aparam Azərbaycanda, 200 milyard tümən sirvətim, aparam töşəm orada millətimi işlədəm, millətimin iqtisadını aparam yuxarı. Mən ki, də ham məşayığı kimi götürəm, görəm, sən günüsə özümə eyvallah. Mən ki, onu istəmirəm. Dinin də özü, torpağın da özü, mənimkin də özünə. 2 milyon tərbizin burada sərmayədarı var ki, hesaba gəlməyən sərmayə var. Və qeyrəz milkindən filanından su var. Bəqət sərmayəyə nəqdi. Oturub burada hesab eləyirik. Bizdə 5 nəfər, 10 nəfər yerləriq, otururuq hesab eləyirik. 2 milyon bizim sərmayədar varımızdır. Kəsən hesaba gəlməyən, pulu hesaba gəlmir. Bu bizim məmləkətimizin bəsidir. Sən çəkin bəni, mən 30 il ilə öz Azərbaycanın cənginin pulunu mən özüm verim. Sən düz deyirsən, silah istəyir mərdub, əgər olmadı, silah istəyir, dört tərəfdən eləyə bilirəm bu mərduma silah olan belə. Can yığılıb canımıza, hər nə mənə eləyirlər, gəlsinlər eləyək. Cənginən istəyirlər, cənginən, xoşluğunan istəyirlər, mədəniyyətə ki, bunların başına geçmir. Əhli mədəniyyət gərək danışqah gödə. Mənim kimin danışqahlarda kötək yiyə, mənim kimin danışqahlarda bazıdaş dolu, ondan sonra mədəniyyətə çatı. Bunu mədəniyyət görməyib, danışqaq görməyibdir ki, axı bu. Bunun heç bir zədi yoxdur. Bizim istiqlaliyyətimizi versin, verməsə məcbur olub varid olacaq cəngə. Bu, axır sözümüzdür bizim. Axşamınız xeyir olsun, Xuda Hafiz. Çox təşəkkür edirəm, sağ olun telefonunuzdan. Biz telefon daha qəbul edə bilmirik, bildiyiniz ki, bizim vaxtımız qutarır. Zəng eləyib xəttə duranlar da bağışlasın.
Amma bəli, lütfən telefonları ilə məşğula qoyaq. Bütün vaxtımız da qutarıbdır. Bizim verilişlərimiz davam edir. Sabah, cümə günü, çərşənbə günü, pəncişənbə günü mən yenə də qulluğunuzda olacam və rejimin fəsad, daxili fəsadından sənədlərlə danışacağıq. Bu rejimin içində, pəncişənbə gününə suallarımızdan biri də bu olacaq ki, bu rejimin içində yuxarı məmurlardan, məsullardan bir dənə düz adam var ya yox? Yəni, bu keçənlərdə biz belə bir sual soruşduq, amma çox həmvətənlərimiz cavab verə bilmədi və ya vermədilər, ayrı məsələyə keçdilər. Amma doğrudan da biz istəyirik, Cümhur İslamında bir dənə salim adam var ya, elə, yəni hamısı bir növi oğrudular, bir növ oğrudular. Onun üçün cümə gününə qədər, cümə axşamına qədər mən sizdən ayrılıram. Sabah və birisi gün Sayın Cavad bəy, İsmail bəyli sizinlə olacaq. Bizimlə olduğunuz üçün sağ olun, salamat qalın, Günəş TV-nə qalın.